day. Hər vaxtınız xeyir. And thank you again Bir daha təşəkkür edirəm. for coming to the second part İkinci of dəfə bizim ikinci hissəmizə təşrif buyurduğunuz üçün təşəkkür edirəm. our seminar. Today the topic will be different than yesterday. Bugünkü mövzumuz dünənkindən fərqli olacaqdır. Yesterday we spoke about low dose pharmacology. Biz dünənki mövzumuzda aşağı dozalı farmakoloji preparatlar haqqında danışmışdıq. Which means the use of signaling molecules in low Hansı dose. ki, aşağı dozada siqnal molekullarının istifadə edilməsinə əsaslanırdı. And we saw especially Və biz xüsusilə də gördük ki, the applications in the management of acute, chronic and autoimmune inflammatory xronik diseases. və kəskin xronik və autoimmun iltihabi xəstəliklərin idarə olunmasında biz buna baxdıq biz. And we spoke about medications Və biz dünən dərmanlar haqqında danışdıq. which are for oral administration. Hansı ki, oral, ağızdan təyinat yolu ilə təyin olunan dərmanlar haqqında danışdıq. Today we will speak about the Guna proposal in terms of injectable. Bugün isə biz Guna'nın inyeksiya olunan bilən şəkildə preparatlar, yəni təklif etdiyi preparatlar haqqında danışacağıq. And we will devote long time to Və biz buna çox uzun bir müddət həsr etmişik ki, the understanding and the possible application of collagen in pain management, ağrının idarə edilməsində kollagenin tətbiq edilməsinə xeyli bir müddət biz həsr etmişik ki, yəni hansı şəkildə tətbiq oluna bilər kollagen. and also in aesthetic medicine. Həmçinin də estetik təbabətdə kollagenin tətbiqi, yəni bununla bağlı. But I would like to propose you Lakin mən təklif etmək istərdim ki, sizə not to forget what we learned yesterday. Dünən öyrəndiyimizi unutmayaq. Onu da unutmayaq. Because today we will speak about local application of collagen. Biz bugün kollagenin yerli tətbiqi barəsində danışacağıq. But since pain in the musculoskeletal system Lakin sümük əzələ sistemində ağrı olduğundan is very often linked with inflammation. Çox zaman, yəni muskuloskeletal sistemdə olan ağrı çox zaman linked to Inflammation. İltihaba bağlı olduğundan It would be nice to for you prescribe as a home therapy the drops of the medications we studied yesterday. Yaxşı olardı ki, dünən biz dediyimiz, yəni oral olaraq təyin olunan preparatlarda əsas müalicənin tərkibində, yəni onu da nəzərdən keçirərdik. And we will see how I will write on the board. Və doktor bizə lövhədə yazacaqdır ki, necə təyin etmək lazımdır. Plus, I think that in this country you are quite lucky. Mən düşünürəm ki, siz öz ölkənizdə çox müvəffəqiyyətə maliksiniz, yəni çox xoşbəxtsiniz ki, bəxtiniz gətirir. Because besides Guna products, Guna məhsullarından əlavə olaraq, also some health products are available here. Burada bəzi health preparatları da əl çatandır. And it would be nice also to see how to combine, for instance, Məsələn, bunları bir yerdə kombinasiyasını etmək yaxşı olardı. Kollagen injected inyeksiya olunmuş şəkildə with tramillə birgə or və yaxud in muscle spasm. Əzələ spazmlarında in your country I think it's called spascuprel. Spascuprel bizim ölkəmizdə. Okay, with MD muscle. MD muscle-la birgə. So this is the deep sense of integrative medicine. Bu İnteqrativTəbabətin yanaşmasıdır. I mean, Hans-Erik Reykjavik was a genius. Mən düşünürəm ki, Hans-Erik Reykjavik həqiqətən də çox ağıllı biri, zəkalı bir insan olmuş. And he formulated masterpieces in terms of pharmacology. Farmakologiyada bir şah əsəri yaradıb. So we will see all of this. Və biz bütün bunların hamısını görəcəyik. So first of all, İlk növbədə hər şeydən I əvvəl have to learn Azerbaijan language because I know what more or less. So I start from a question.
why, Sualla başlayacağıq. Doktor artıq Azərbaycan dilində də slaydı oxuyur. how as Guna did we start thinking of the possibility to offer products based on collagen? Sual verir ki, nəyə görə biz o məhsullardan danışıb, hansı ki kollagen əsaslıdır. Yəni nəyə görə kollagen əsaslı məhsulları tövsiyə edirik? First of all, because our products satisfy the request of versatility in the use. Hər şeydən əvvəl bu preparatlar çoxşaxəlliyi, yəni bir məhsul kimi çoxşaxəlliyi təmin edir. In fact, if in the acute phase of a trauma Məsələn, travmanın kəskin fazasında can be correct to use NSAIDs, düzgün olardı ki, qeyri-steroid iltihabi əleyhinə preparatlar istifadə oluna. personally I think that instead of Şəxsən NSAIDs, mən düşünürəm ki, qeyri-steroidlərin, sistemlərin əvəzində is 100% better to use Traumil here. Burada Traumil istifadə edək. But since the healing process Lakin sağalma prosesində after a trauma is very long, travma keçdikdən uzun müddət sonra it can last months, o ayları əhatə edə bilər, aylarca sürə bilər. and the repair phase starts immediately after 2-3 days by the onset of the trauma. Travmanın başlanğıcından 2-3 gün sonra we will again repeat this treatment. I misuse. Okay, since but where did you stop? Trauma began healing. Okay, the healing process starts immediately after few days Bir neçə from gündən the sonra from the onset of trauma. Travmanın başlanğıcından bir neçə gün sonra sağalma baş verir. Please go on. You will be able to use collagen Siz bu halda kollagen istifadə etmək imkanınız from the olacaqdır. beginning Siz to the end of the entire repair process. bütün bərpa prosesinin başlanğıcından tutmuş axırına qədər bunu istifadə edə biləcəksiniz. Combining in the first days, Və ilk günlərdə kombinə edərək combining with Traumillə and rest ice compression elevation rise therapy that və rise terapiya, know. ortopedistlər bilir, rise terapiyası ilə bir yerdə, yəni bunların kombinasiyasını istifadə edə bilərsiniz. So this is very important. Çox Long time vacibdir. possibility of use. Yəni uzun müddətli istifadə etmək imkanı vardır. Second is that you can use İkinci nə istifadə our edə bilərik? collagen Bizim kollagenimizi in many different ways. bir çox müxtəlif üsullarla istifadə edə bilərik. Mesotherapy, Mezoterapiya şəklində. I don't know what is written here. It is intra-articular. Okay, intra-articular, Oynaq daxili periarticularly, extra-articular Periarticular, oynaq extra-articular. xaricində istifadə edə, oynaq ətrafı. and it is the only product that Ve you can use in o- these three different ways. Yalnız yeganə preparatdır ki, yəni hər üç yolla, yəni yeganə preparatdır ki, hər üç yolda istifadə oluna bilər. Yəni həm intra-artikulyar, həm ətrafında və mezoterapiya şəklində. For instance, Məsələn? hyaluronic acid makes sense intra-articularly, much less extra-articularly. Məsələn, hyaluron turşusu extra-articularly useful than Less periarticular. yəni daha az təsir edir nəinki periartikulyar. Yəni hyaluron turşusunun extra-artikulyarı daha zəifdir nəinki periartikulyar. Local anesthetics like lidocaine Lidocaine. makes sense in mesotherapy, not intra-articularly. Məsələn, mezoterapiyada lokal anestetik kimi istifadə olunan lidocain, o daha çox məsələn mezoterapiyada yəni istifadə olunur, daha yaxşı istifadə olunur. Doktor, slaydını görmək olacaq.
Okay, good. Here is competitors. These are competitors. Competitors. For instance, platelet-rich plasma. Məsələn, bu trombositlərlə zəngin plazmadır. Yəni bu yanaşı olaraq içərisində olan maddələrdir. This is another very important reason why to choose our collagen. Bu da başqa bir vacib səbəbdir ki, bizim kollagenin seçimimizlə bağlı da başqa bir vacib səbəbdir. It has a triple characteristic. How? Triple characteristic. Triple, three characteristics. Triple. Aha. Demək bu üçlü xarakteristikaya malikdir. Triple. Okay, first of all, this is the İlk correct növbədə term to understand our collagen. Bizim kollageni başa düşmək üçün this is repair, bioscaffold. This is a bioscaffold, exactly. Bu birinci nədir? Biokarkas, bioskeletdir. And we will speak about this characteristic. But Və bu also, xarakteristika haqqında, bu xüsusiyyət haqqında danışacağıq, həmçinin də regeneration. our collagen can be considered as Bizim- part of a regenerative therapy. Bizim kollagenimiz həmçinin də regenerativ terapiyanın bir hissəsi kimi nəzərdə tutula bilər. We will see that it will stimulate the production Görəcəyik of ki, self-autologous collagen o also. özümüzün, yəni autoloji kollagenin sintezini stimulyasiya edəcəkdir. And since our products don't only contain collagen, Və bizim məhsullar yalnız kollagendən ibarət deyil but some auxiliary substances. Və bəzi əlavə maddələrdən də ibarətdir yanaşı olaraq. Very often some vitamins with antioxidant activity Çox zaman bəzi vitaminlər antioksidant aktivliyinə malikdir. we can also control the degenerative process Biz- due to hyperoxidation. Biz həmçinin də hiperoksidasiya prosesinə olaraq yəni bunu tənzimləyə bilərik. Good. All Yəni preparatların tərkibində yəni o xüsusiyyətdə nəzərə alınacaq maddələr onu özündə saxlayır. all the products, Bütün məhsullar the range is 13 products, 13 14 products, contain all of them onların əksəriyyəti the hamısı same type of collagen. eyni tip kollagendən ibarətdir. It is an animal origin, Heyvan mənşəlidir. type 1 collagen, Tip 1 kollagendir. but what is different Lakin in each one tərkiblərdir hər birində of the 13 products həmin bu 14 products or percent no, I said product. products. Product. Və həmin bu məhsullarda Are the auxiliary substances. əlavə maddələr vardır. So, in each one of the 13 products, what Həmin o- changes is this part. 14 məhsulun içərisində burada nə fərqlidir? Once again, I want to stress the concept. Bir daha mən konsepsiyanı vurğulamaq istəyirəm. The main activity of this product Bu is the məhsulların mechanical one. əsas aktivliyi mexaniki aktivlikdir. The bioscaffold. Bioskeletdir. You don't have to consider them as painkiller. Onu siz nəzərdə tutmalı deyilsiniz ki, onlar sadəcə olaraq ağrı kəsicilərdir. They improve the capability of functional recovery, Onlar for instance, in a joint. Funksional bərpa olunmaq xüsusiyyətini yaxşılaşdırmaq qabiliyyətinə malikdir. Məsələn, knee joint, məsələn, tutaq ki, diz oynağının, yəni funksional xüsusiyyətini yaxşılaşdırmaq qabiliyyətinə malikdir. But we know that Lakin biz bilməliyik if ki, we improve the histological structure, əgər biz histoloji quruluşu yaxşılaşdırsaq, indirectly we also Biz dolayı have yolla- results in controlling pain. biz dolayı yolla ağrının nəzarətə alınmasında da bizim bir yəni ağrını nəzarətə ala biləcəyik dolayı yolla.
By a regulatory point of view, Regulator nöqteyi nəzərdən they are registered in all Europe onlar bütün Avropada qeydiyyatdan keçmişdir. as medical device class 3 Deməli, üçüncü sinif medikal tibbi vasitələr kimi qeydiyyatdan keçmişdir injectable. Və inyeksiya oluna bilən formada. They are totally produced in our production facility in Onlar Milan. bizim müəssisədə tamamilə istehsal oluna bilir. All the vials Bütün vials, are, bütün flakonlar are in saline solution, hamısı fizioloji məhluldadır, isotonic, izotonik fizioloji and məhlul obviously sterile. və açıq-aşkar şəkildə steril olan bir məhlulun içərisindədir. This is the range, the complete range of products. Bu bütün tamam, yəni həmin preparatların bütün aralığıdır. You can see that we have, Görürsünüz ki, nəyimiz var? Aha. it is an important slide. Vacib slaytdır bu. We have some medical devices Bir neçə, yəni bəzi tibbi vasitəmiz which are anatomically specific, anatomik spesifik olaraq hansı ki, and it's easy to remember them because of the name. adlarına görə onları yadda saxlamaq çox asandır. MD-knee, MD hip, shoulder, çiyin, yəni but, diz, çiyin, you can say. okey, boyun, döş, bel, oturaq, I can see here, və MD small joint və kiçik oynaqlar. They are specific for that part Onlar spesifik olaraq that part of the body. Onlar spesifik olaraq bədənin həmin hissələrinə spesifikdirlər, yəni adlarına uyğun olaraq. Plus we Və have üstəgəl bizim 5 products məhsulumuz vardır ki, which are aspecific hansı ki for spesifikdir, local region of the body, bədənin lokal regionları üçün spesifikdir. but specific for the origin of the pain. Həmçinin də ağrının mənbəyi üçün spesifikdir. They are MD muscle, Deməli, bu MD muscle, which work as a sort of myorelaxant. bu miyarelaksant təsirli, yəni miyarelaksant tip təsir edir. MD neural, MD nevral, which is specific for neurogenic origin of the pain. neyrogen mənşəli ağrılar üçün spesifikdir. MD poly, MD poli isə which is typical of pain due to degenerative processes in the joints. Oynaqlarda olan degenerativ proseslə əlaqədar ağrılara spesifikdir. MD poli. Why did I say this slide is very important? Nə üçün bu çox vacib olduğunu dedim? Because you, as clinicians, Çünki siz klinisistlər olaraq respecting the concept of personalized medicine, personalized, siz yəni bütün pasientləri personal olaraq, yəni bir personal olaraq onları fikir verdiyiniz üçün belə deyim, will prepare a specific combination according to the specific patient. Yəni spesifik pasiyentə müvafiq olaraq preparatı seçəcəksiniz. An example, Və misal olaraq neck pain, boyun ağrısı, for sure, MD neck. məsələn bu əminliklə bu mütləq MD neck seçilir. But for Mr. A, Məsələn, tutaq ki, hər hansı bir Mr. A üçün MD neck, one vial in the syringe, şprisdə bir flakon MD neck, plus üstəgəl MD muscle, one vial in the same syringe, eyni şprisdə bir flakon MD muscle, because Çünki- Mr. A çünki Mr. A has a neck pain Hem. due to whiplash. O Mr. Neck'in boyun ağrısı başının arxaya olan
hərəkəti ilə bağlı olacaqdır. Due to extension, Yes, with pleasure. boynun hərəkəti ilə bağlı olan bir ağrısı vardır. Mr. B has neck pain. Tutaq ki, Mr. B-nin də boyun ağrısı vardır. So for sure, MD neck Təbii ki, onda da MD neck olacaq. plus MD Lakin neural MD neural əlavə olunacaq. because he has Çünki- neck pain due to postural Onda alteration. postural zədələnmə səbəbli ağrılar olacaq. Mr. C has the same neck Məsələn, pain. Mr. C-də də yenə olduğu kimi eyni boyun ağrısı vardır. So MD neck MD plus neck üstəgəl poly MD poly. because he is Çünki- an old man, Çünki- 84 years. O qoca yaşlı bir kişidir. Onun 84 yaşı vardır. And he has neck pain Və because of onun boyun ağrısı çox zaman osteoarthritis. osteoartrit səbəblidir. So this is the starting point to understand Bu bizim başlanğıc nöqtələrimizdir. Anlaya bilək ki, that you can combine the Biz- different medical devices müxtəlif- according the specificity of each patient. hər bir pasiyentin spesifikliyinə uyğun olaraq biz o preparatları kombinə edə bilərik. Okay. Never forget that the healing process, Heç bir zaman unutmayın ki, sağalma prosesi especially xüsusən də for soft tissue, is Yumuşak quite dokuma. long, as we have said. quite long, Quite long. yumşaq toxumalar daha uzundur. And maybe the most important substance Və ola bilər ki, daha vacib maddə onlarda involved in soft tissue repair processes especially və xüsusən yumşaq toxumanın tərkibində olan maddələrin cəlb olunması baş verir is exactly collagen. və o dəqiqliklə demək olar ki, o kollagendir. This is a beautiful study Bu gözəl bir tədqiqatdır. from Journal of Applied Physiology. Apply Physiology jurnalından olan This is the year. 2011-ci ildə And look how much important is collagen. və baxın ki, kollagen nə dərəcədə vacibdir. This is a mouse model Bu yenə bu sıçan modelidir and they provoke və onlar nəyi provokasiya a etdilər? trauma Tra- in the equivalent of our Achilles tendon Bizim- in the leg of the mouse. Sıçanın ayağında bizim Axilles vətərinə təqribən uyğun gələn sıçan ayağında bir travma yaratdılar, təşviq etdilər travmanı, oyatdılar. If you don't do anything Əgər heç bir şey etməsəniz, by itself, o öz-özünə the mouse start repairing. sıçan başlayacaq bərpa olunmağa. How? Necə? Producing collagen type Və 1. kollagen bir tipi ifraz edərək bərpa olunmağa başlayacaqlar. And Başlayacaqlar. if you make the mouse having an eccentric exercise Əgər onu bir idman hərəkətləri etsə, which is stretching, hansı ki dartılma hərəkət dartılır you dramatically increase the production of collagen. və dramatik olaraq çox yüksək miqdarda kollagenin produksiyasını artıracaqlar. That's the reason why physiotherapy is so Buna görə important. də fizioterapiya bu dərəcədə vacibdir. But if you use Əgər istifadə etsəniz NSAIDs, qisiyəmlərdən, you definitively block Siz the em- repair process. siz əminliklə, yəni tamamilə bərpa, sağalma prosesini blok edəcəksiniz. NSAIDs kill the capability to produce collagen. NSAID Kills. NSAID məhv edir, yəni kollagenin yaranma funksiyasını məhv edir.
But collagen is the only way to repair. Lakin bərpa üçün yeganə yol kollagenin özüdür. Yəni yalnız kollagen bərpanı. So maybe you have a good result in controlling pain for a couple of days. Məsələn, bir neçə gün tutaq ki, siz ağrının idarə edilməsində yaxşı bir praktikanız əldə olundu, yəni ağrını idarə edə bildiniz. But you are not helping the body to really heal. Siz bədənin sağlamasına kömək etmədiniz. So once again, Və bir daha da in the first days, ilk günlərdə my personal opinion, mənim şəxsi fikrim budur ki, much better daha travmil yaxşı ola than bilər ki, NSAIDs. travmil, daha sonra isə QCM-lər olsun. And travmil works very well Və travmil daha yaxşı təsir göstərir. in combination with collagen, Kollagenlə birgə kombinasiyada daha yaxşı because təsir also göstərir. travmil Çünki helps the travmil də repair process. bərpa olunma, sağalma prosesinə kömək edir. So it's possible to combine. Və bunların kombinasiya etmək mümkündür. And why it's so slow, the repair process? Və nəyə görə bu bərpa prosesi bu qədər uzundur? Because of the hypocellularity Hiposelülarlıq səbəbindən and the və hypovascularization hipovaskulyarizasiya səbəbindən of soft tissues. yumşaq toxumaların And also, həmçinin də never forget that, yaddan çıxartmayın ki, for instance, tendons and ligaments bağlar və vətərlər are made for 70 to 80% 70-80% by collagen. kollagendən təşkil olunubdur. So for us, it's quite Məsələn, bizim an üçün bu obligation to work in that direction. bizim üçün bu tamamilə bir qədər mürəkkəb bu istiqamətdə işləmək. Just to remember from the exam in histology. Məsələn, histologiya examin, Okay. our examin. In a tendon, we have 3%, only 3% Məsələn, of tenocytes. vətərdə tenositın cəmi tenositlər 3%-dir. We have a lot of collagen fibers, Amma kollagen lifləri həddən artıq çoxdur. much less Daha az elastic fibers, elastik liflər vardır. and we have gags, Və bizim glycosaminoglycans, glikozamin glikanlarımız vardır. proteoglycans, Proteoglikanlar, mucopolysaccharides, mukopolisaxaridlər. which are part of the extracellular matrix. Ekstraselülər matriksin hissələridir. Once again, the Bir extracellular matrix. daha ekstraselülər matriksi vurğuluyor. Okay, here you can see with Burada electronic microscopy Elektron mikroskopunda in a ligament or tendon, ligament, Vətər bağlarıdır. okay, that biz bağın quruluşunu görürük. Tendon or ligament. I don't know what Vətər is written there, bağlarıdır. but it's the same. Eynidir. Yəni hesab Ligament. edək ki, ligament. This is a ligament. Mhm. Okay, you can see the blue is all collagen. Bu göylə olan hamısı kollagendir. These little red spots Qırmızı nöqtə isə, balaca nöqtə isə are fibroblasts. fibroblastlardır. Hypocellularity. Hiposelülarlıqdır. That's the reason why Bu we səbəbdən də səbəb need budur ki, biz months and months to recover after an injury. biz zədələnmədən, yəni ay sağalma baş verir. So, what happened? Beləliklə də nə baş verir? Sorry, because I don't know. Misuse, aging. Okay, injury. Injury. Perfect. Okay, you can explain by yourself. Yeah, of course. And tissue injury and progressive. Perfect. If we don't intervene, Əgər we can risk müdaxilə etməsək, the progression of the damage. biz zədələnmənin progressivləşməsinə şərait yaradacağıq. So the goal of collagen intervention Və kollagenlə müdaxilənin məqsədi odur ki, is to block the burada progression progressivləşmənin qarşısını alaq, and to induce Ve- a functional recovery. Funksional bərpa olunmanı biz həyata keçirək, yaradaq, induks edək.
we need to stay 1 minute on these slides because this is the pillar of the seminar. Bunun üzərində bir dəqiqə dayanacaq, çünki bu əsas bir hissəsidir bizim seminarımızın. These are the collagen fibers in a healthy tendon. Bu sağlam vətərdə olan kollagen lifləridir. Which is the characteristic in a healthy tendon? Sağlam vətərdə onun xüsusiyyəti nədir? All the collagen fibers Bütün are kollagen lifləri parallel to each other. Bir-birinə paraleldir. And they are close to each other Və onlar bir-birinə çox yaxındır. because of Çünki covalent cross links. Çarpaz bir-birinə bağlanıblar. Is there some link? Covalent ligand. Kovalent rabitə ilə bir-birinə, yəni çarpaz kovalent birləşiblər bir-birinə, əlaqəlidirlər. That's totally important Bu çox vacibdir. because we will see Çünki görəcəyik ki, that if the fibers are parallel to each other, əgər liflər bir-birinə paraleldirlərsə, the fibroblasts fibroblastlar embedded onların içərisində in the extracellular matrix ekstraselülər matriksdə batırılıbdır. between the collagen fibers Və kollagen lifləri arasında will be able to produce their own collagen. They will be able to və produce bunlar ekstraselülər matriksə batırıldığı üçün kollagen produksiyayı sintez edə bilmək qabiliyyətinə malik their own olacaqdır. collagen. But Lakin if injury, zədələnmiş here's aging, tissue damage, and I can see here because overuse, yes. what happened? Nə baş verir? The beginning of the end. Son təzədən sanki sonda yenidən bir başlanğıc olur. That we lose Və the biz alignment of collagen fibers. kollagen liflərin həmin uyğunlaşmasını, düzləşməsini itiririk. So now we are unable by Və ourselves özümüz to artıq heal özümüzü sağaldamaq qabiliyyətini itiririk. because we are unable to produce Çünki biz new artıq collagen. yeni kollagen sintez edə bilmirik, bunu bacarmırıq. Okay, it's here that we intervene Burada biz müdaxilə edirik, injecting site specifically həmin yer spesifik olan, yəni xüsusi yerə spesifik olan collagen where we Collagen. need it. hardakı ehtiyacımız var, həmin yerə spesifik kollagen inyeksiyasını edirik. Recovering histological structure that we have in physiology. Fiziologiyada bizim bərpa edəcəyi strukturlarımız varsa, yəni ona müvafiq olaraq müdaxilə edirik. Progressively, we lose more and more Biz daha çox progressiv surətdə this structure. bu quruluşu itiririk And this is interesting. və bu da maraqlıdır ki, This is from a patient with fibromyalgia. bu fibromiyalgiyalı pasiyentin şəklidir. He lost totally O the collagen tamamilə organization. kollagen strukturunu itirmişdir. Təşkil olunmasını itirmişdir. Histologists call moth-eaten these holes. There is no collagen there. Yəni burada artıq boşluqlarda kollagen yoxdur. Okay. Another interesting characteristic Daha başqa bir digər maraqlı xüsusiyyət is that being injectable, inyeksiya oluna bilən, the therapy is site specific. inyeksiya oluna bilən və yerə məxsus, yəni site spesifik bir inyeksiya oluna bilən olmasıdır. In fact, as we will see later, Məsələn, daha sonra biz görəcəyik ki, first of all, we recommend hər şeydən əvvəl biz tövsiyə edirik, to inject the collagen, kollagen inyeksiya edək. where the patient will tell you, I feel pain here, Məsələn, here, pasiyent here. deyəcək ki, harda ağrım var, həmin yerə ilk olaraq kollagen tövsiyə olunur. And we are exactly in Və the biz field daha dəqiq olaraq that in orthopedics
they call ortopediyada functional tissue engineering. Funksional toxuma mühəndisliyi And in this field, və bu sahədə they use PRP, onlar PRP istifadə stem edirlər. cells. Kök hüceyrələr istifadə edirlər. Lakin maybe you cannot see also düzdə ola bilər görməyəsiniz, amma həmçinin də the avant-garde of functional tissue engineering is extracellular matrix scaffold. Burada əsas ekstraselülər matriksin sitoskeletli prosesidir. Exactly what our products are, bioscaffold. Bizim produktlar necədir? Əsasən, yəni biokarkas rolundadırlar. This is ACL, anterior cruciate ligament. Bu ön boylama bağıdır, diz oynağının bağıdır. Shame operated. Shame operated nə deməkdir? Placebo əməliyyat, cərrahi əməliyyat sayılır. Without any treatment with collagen or proteoglycans. Heç bir nə proteoglikan yaxud da kollagenlə heç bir cərrahi aparılmayıb. This has been treated bu isə during surgery with proteoglycans. Müddətində proteoglikanlarla müalicə aparılır. And you can see how much healthier it is. Bilirsiniz ki, bu daha görürsüz nə dərəcədə daha sağlamdır. In Italy, many, İtalyada, but I have seen also that in Chile, for instance, a friend of mine. Yəni Çilidə görmüşəm. They use collagen during surgery, onlar a sort of lavage. Bir cərrahi əməliyyatında birbaşa elə kollagen istifadə edirlər, lavaj olaraq. Another question. Digər sual. Why did we choose collagen? Biz kollagen seçməliyik. And not hyaluronic acid. Məsələn, hyaluron turşusunu yox, məhz kollagenin niyə seçirik? For the easiest reason. Daha sadə, ən sadə səbəblər baxımından. Because collagen is the most abundant protein we have in our body. Kollagen bizim bədənimizdə olan ən zəngin zülaldır. It is 5 to 6% of an adult body weight. Yetkin insanın bədən çəkisinin 5-6%-ni təşkil edir. And you find the collagen in every tissue. Kollageni bütün toxumalarda rast gələcəksiniz. Bones, sümüklərdə, tendons, vətərlərdə, oynaq qapçalarında, əzələrdə, bağlarda və fasciyalarda, dişlər və seroz membranlarda, eyni zamanda dəri və ekstraselülər matriksdə. And this is the ultrastructure of collagen. Kollagenin ultra quruluşu, ultra strukturunu göstərir. I tell you something that you remember from your studies for sure. Mən əminəm ki, öz öyrəndiklərinizdən müəyyən bir şey yadda saxlamısınız. The fundamental unit is the tropocollagen. Əsas onun fundamental vahidi tropokollagendir. The triple helix of tropocollagen. Kollagen üçlü qıvrımdır. It forms fibrils. O fibrilləri formalaşdırır. Many fibrils. Çoxlu fibrillər. The fiber. Lifi formalaşdırır. Many collagen fibers, a tendon or a ligament. Lifləri isə vətəri və yaxud bağı formalaşdırır. It's important to remember vacibdir ki, yadda saxlayaq. These few information about tropocollagen. Bu tropokollagen haqqında bu bir neçə vacib informasiyanı yadda saxlamaq mühümdür. 3 filaments. Üç filament. Where we have glucose and galactose. Glukoza və galaktoza zəncirləri ilə birləşib. Plus 4 amino acids. 4 amin turşular. Hydroxylizin, hidrolizin, glisin, prolin və prolin. And the most important, please never forget this one, hydroxyprolin. Və çox başım heç zaman yaddan çıxartmayın, ən vacib olanı hidroksiprolin. Is this amino acid bu amin turşu that make
the three filaments həmin 3 filamenti becoming a triple helix. Üçlü qıvrım yaradan bir ən vacib amin turşudur. More hydroxyproline we have, Daha çox hidroksiprolinimiz varsa, more robust will be the collagen fiber. Kollagen lifləri daha qüvvətli, möhkəm olacaqdır, güclü. In our collagen, we have an highest percentage of hydroxyproline. I mean, it's very noble. Və nə qədər çox hidroksiprolin varsa, bizim kollagenimiz bir o qədər çox və güclü olacaqdır. This is the entire Bu, range bütün of products. məhsulların bir aralığıdır. Yəni, bütün məhsullar burada görə bilərsiniz. Now we go to study the most important one. İndi daha vacib bir hissəni öyrənməyə başlayacağıq. Do you... Okay. How much some characteristic of our ampules? Maybe we have some. No. Okay, just to show you. They are this vial. Var mı bu? Var. Vial. Var, burada göstərəbilirsiniz. Ampulda. Okay, it's not a problem. It's much better to look at the screen. Onda burada ekrana baxaq. Ekrana baxaq. Did you say? Yes, I Okay, said. so every vial is 2 milliliter. Hər bir flakon 2 mililitrlikdir. Okay. It's like this. Aha, belə bir şeydir. I think you see better the screen. Daha yaxşı görürsünüz. Once again, saline, Bir daha fizioloji məhlul, isotonic, izotonik sterile. və sterilize olunmuş fizioloji Each məhlullardır. vial Hər contains bir flakon 100 ibarətdir. micrograms of hydrolyzed collagen. Hidrolizə olunmuş 100 mg kollagendən ibarətdir. 100 micrograms, it quite Bu təqribən a lot. 100 mikrogram, o yəni çoxdur. Because if you count the number of molecules of Molekulların, collagen, kollagenda saysanız o molekulları, it is 2 per 10 to the 14. Vurulsun 10 üstü 14 sayda olacaqdır. Now it's difficult. For me. They are 200,000 billion molecules. 200,000 billion molecules. 200 min molekul, milyon molekul olacaqdır. You can write. You can write because it's 1,000 million, all total number. I can't count it. This is the number in each vial. Yəni dəqiq olsun çünki ola bilər. Rəqəmlərin oxunuşunda mən çatdırıyorum. Okay. Belə olsa daha 2000, çünki 2000 milyar 200 milyar. Baxın onu, oxuyun. you know what? 12, they are so many. Siz çoxsunuz, ben hüküm edeyim. Çok güzel. Of course. Let's see it. Because with the numbers, with many zeros here, even I have forgotten all mathematics. Okay. Anyway, all right. So, how they work? How does collagen work? Kollagen necə işləyir, necə funksiya göstərir? You remember that a couple of minutes ago Bir neçə dəqiqə bundan öncə xatırlayırsınız ki, I wrote at the board mən structure. bir struktur göstərmişdim lövhədə. Okay. This structure, this is the key point to understand why these Bu products are so struktur ən effective. əsas hissədir, məqamdır. Okay. This is a fibroblast. Bu fibroblastdır. It is embedded O in the extracellular matrix, ekstraselülər matriksə batırılıb, where all these lines are collagen fibers. bütün bu liflər kollagen lifləridir, düz xəttlər. If
the collagen fibers Əgər kollagen lifləri are parallel to each other, bir-birinə paraleldirsə, they develop onlar anisotropy. anizotropiya inkişaf etdirir, yaradacaq. Anisotropy is the characteristic Anizotropiya onun xüsusiyyətidir, karakteristikası. of some structure Bir sıra strukturların, such as məsələn, human tissues insan toxumalarının, that hansı ki, when you stretch the structure, dartılma qabiliyyəti olan, you stretch the fibroblast only in one direction. yalnız fibroblastlar dartıldıqda bir istiqamətdə dartılmış olur. And this is the signal Və bu siqnaldır ki, for the fibroblast fibroblastlar üçün to start producing its own collagen. Fibroblastlar öz kollagenlərini ifraz eləməyə, yəni istehsal etməyə başlaması üçün bir siqnaldır. That's the reason why we say Buna görə də, yəni bu səbəbdən də biz deyirik ki, with Guna collagen, Guna kollagenlə we inject collagen kollageni inyeksiya edirik, bioscaffold. Bioskeletə inyeksiya edirik. But also Lakin həmçinin biostimulate the production of your own biz collagen. özümüzün kollagenini də biostimulyasiya etmiş oluruq. I mean, it's not only a mechanical activity. Bu, yəni düşünmürəm ki, bu yalnız mexaniki aktivlik deyil. This is what happens when in physiotherapy you ask your patient Siz bu fizioterapiyada pasiyentlərinizdən nəyi soruşursunuz? to have some eccentric exercise. Bəzi eksentrik tapşırıqları, çalışmaları, yəni fiziki olaraq məşqi. This way Bu yolla you stretch the collagen kollageni dartırıq. in the fibroblast. Fibroblastlarda. There is a structure. Bəli, orada bir quruluş vardır. Yəni kollageni biz Which is a special transmembran receptor orada spesifik bir quruluş vardır ki, hansı ki spesifik transmembran reseptorudur. named integrin. Adı integrindir. Integrin is a sort of antenna İntegrin bir növ antenna kimidir. able to feel the tensile force. Hansı ki dartılma qüvvəsini to feel hiss edə The biləcək. tensile force. Dartılma qüvvəsini hiss edə biləcək bir strukturdur. After stimulating integrins, İntegrinlər stimulyasiya olunduqdan sonra we start producing nə istehsal etməyə başlayacağıq? growth factors. Böyümə faktorları istehsal etməyə başlayacağıq. One is TGF-beta 1. Bunlardan biri TGF-beta 1'dir. Do you remember we studied yesterday? Yadınızdadırmı? Biz dünən bunu öyrənmişdik. And I told you Mən sizə TGF-beta demişdim ki, TGF-beta is the medication to use elə bir dərmandır ki, in order to recover bütün sağalma, bərpa olma the məqsədilə restitutio ad integrum of the injured tissue. zədələnmiş toxumaların yenidən qurulmasına şərait yaradan bir maddədir. It is not the only growth factor we stimulate with Bu our yalnız collagen. biz kollagenlə stimulyasiya etdiyimiz, yəni yalnız tək bu böyümə faktoru deyil But especially these growth və factors xüsusilə də bu böyümə faktorları are the signaling for the same fibroblast to produce collagen. eyni fibroblastı stimulyasiya edir ki, o kollagen sintez eləsin. So, injecting Və Guna beləliklə products, də Guna məhsullarını inyeksiya edərkən immediately you provide the scaffold, siz skelet yaradırsınız, But təşkil also edirsiniz və you- həmçinin də also you induce həmçinin nəyi? neosynthesis of collagen. Kollagenin yenidən sintez olunmasını yaradırıq. Since the duration of collagen synthesis Və kollagen sintezinin is between davam 24 etmə müddəti to 28 days, 24-28 gün ərzindədir. doesn't make any sense to use Guna product based on collagen for less than 1 month. Ona görə də Guna məhsulu, kollagen, Guna əsaslı kollageni
Yəni ayda ən azı bir dəfə, çünki müddət bu qədər olduğuna görə. Okay, that's the reason why it's important to know physiology, no? Buna görə də fiziologiyanı bilmək bu dərəcədə vacibdir. Okay. So, to wrap up what we have seen now, İndi ümumiləşdirək. Before going to see the clinical applications and Kliniki also tətbiqini görməzdən əvvəl ümumiləşdirək. the video I will show Və you video göstərəcəm indi. and the clinical trials. Və kliniki tədqiqatları. Oh my God. Okay. Histological decrease No, but I need to start from here. from here. Aging, injuries, overuse. Okay, I will translate. Overuse, chronic inflammation, aging, traumas. Okay. They increase the Bunlar- activity of metalloproteinases. Proteinazların aktivliyini artırır. They are hydrolyzing enzymes. Onlar proteinləri hidrolizə edir. And they break Ve the onlar- collagen fibers. Kollagen liflərini kəsir, dağıdır. If you break the collagen fibers, Eğer- you lose an. Kollagen lifləri qırılsa, biz anizotropiyanı If you itiririk. don't have a good anisotropy, Əgər yaxşı anizotropiyanız you olmasa, don't produce more your collagen. biz yeni kollagen sintez edə bilməyəcəyik. And you have Ve the biz- tissue damage. Toxuma zədələnməsi, bizdə artıq toxuma zədələnməsi What olacaqdır. does Guna products do? Və Guna məhsulları nə edir? They break this Onlar- vicious cycle. Bu həmin sikli pozur. Okay, so it's a really a new approach. Bu tamamilə And yeni these are, and yanaşmadır. you can read by yourself Ve the bu- characteristic. Bu resmi, xarakteristikanın xüsusiyyətləri özünüz oxuya bilərsiniz. Okay, I am used when I speak in seminars. Sorry. I am used to say Amma when I mən speak in seminars. seminarları deyərkən öyrəşmişəm ki, danışım. Don't believe me Mənə deyim ki, mənə inanmayın. if I don't show you Əgər mən sizə göstərmirəmsə, numbers and studies. Müəyyən bir rəqəmləri, tədqiqatları göstərmirəmsə, o zaman mənə inanmayın. This is a basic research Bu study da yenə bazal tədqiqatdır. published on cells, Cells'də nəşr olunan bir performed at the morphology department of Milan University. Milan Universitetinin morfologiya şöbəsində Where aparılmış we bir test tədqiqatdır. Burada biz yoxlamışıq ki, The effectiveness of MD tissue MD tissue-nun effektivliyini yoxlamışıq. in a culture of human tenocytes. İnsan kultivasiya olmuş insan tenositlərində həmin bunu biz test etmişik, yoxlamışıq. These tenocytes Bu tenositlər were obtained by hardan alınıb? gluteus minimum Kiçik tendon sağrı əzələsinin vətərindən alınıb. during surgery Cərrahiyyə əməliyyatı zamanı. by a friend of mine. Mənim bir ortoped dostum tərəfindən. And we tested Və MD biz tissue. MD tissue-nu sınaqdan çıxarmışıq. So please Və look at bura the baxın, screen. zəhmət olmasa ekrana baxın. The discontinued line Bu qırıq-qırıq xətlər means o ifadə edir ki, MD tissue. bu yəni qırıq xətlər MD tissue-nu göstərir. The continued line placebo. Bu davamlı xətt isə plasebodur. You can see the cell proliferation fibroblast is Hüceyrə proliferasiyasının fibroblastları görə bilərsiniz. statistically significant Statistic- for our product. Bizim məhsullarda statistik cəhətdən fərqi görə bilərsiniz. Dark gray is our product. Bu tünd boz bizim məhsullardır. And you see how much our Ve- product stimulates ve the görürsün- production of collagen. Və görürsünüz ki, bizim məhsullar kollageni nə dərəcədə çox produksiya edir. I don't know if you can see, Mən not bilmirəm, very görə much. bilirsinizmi? but here you can see Burada the nəyi görə bilərsiniz?
wound healing area. Burada siz yara sağalma sahəsini görə bilərsiniz. Since our product stimulates the Bizim məhsullar tenocyte migration, tenositlərin miqrasiyasını stimulyasiya etdiyindən it means that our product stimulates o anlamdadır ki, bizim məhsullar the repair of a discontinued tendon or ligament. Bir-birindən aralanmış, yəni əlaqəsini itirmiş bağlar və vətərlərin sağalma, bərpasını sürətləndirir. But this is also the reason why həmçinin digər bir səbəb də vardır ki, yəni o səbəbdən we use MD biz tissue MD tissue-nu ona görə istifadə edirik ki, in the treatment of müalicədə, ulcers. xoraların müalicəsində istifadə Because edirik. Çünki you stimulate the closure of the ulcer. Çünki yaraların bağlanmasını, qapanmasını stimulyasiya edirik. We can say that because of this data. Biz bu məlumatlar əsasında bunu deyə bilərik. We have many studies, Bizim çoxlu tədqiqatlarımız vardır. but I want to spend few words Bir also neçə söz həsr etmək istəyirəm ki, həmçinin on the auxiliary substances, əlavə maddələrə həsr etmək istəyirəm. which are, as you Hansı can ki, see, buradan siz görə bilərsiniz, different in each different müxtəlif və hər müxtəlif məhsulun içərisində müxtəlif əlavə maddəni görə bilərsiniz. For instance, in Mesela- MD-Ni, Məsələn, MD-Nidə we have bizdə type 1 collagen birinci tip kollagen vardır plus Arnica montana. və plus Arnica montana vardır. Arnica montana has a strong anti-inflammatory activity, Bunun güclü anti-iltihabi təsiri vardır and we know exactly və biz çox da how dəqiqliklə Arnica bilmirik montana works. ki, necə Arnica montana fəaliyyət göstərir. It is able to inhibit O inhibisiya edir. the nuclear factor named NF-κB. NF-κB faktorunu inhibisiya edir. If you block this factor, Əgər biz bu faktoru blok etsək, you don't produce more pro-inflammatory cytokines. daha da yəni pro-iltihabi stakinləri istehsal edə bilməyəcəksiniz. That's the reason why we have Buna inside görə of də, yəni bu da onun səbəbidir ki, nəyə görə MD-Ninin içərisində bu məhsul istifadə olunur. Or, for instance, Və yaxud, məsələn, in MD tissue, MD tissue-da we have ascorbic acid. bizdə askarbin turşusu vardır. It is fundamental O da çox, yəni baza olaraq fundamental bir to stimulate stimulyasiya etmək qabiliyyəti the vardır. hydroxylation Hidroksilyasiyanın, of proline in hydroxyproline. hidroksiprolin və hidroksiprolinin hidroksilleşməsini stimulyasiya edir. And I told you that of the 4 amino acids Və in tropocollagen, dediyim tropokollagendəki bayaq dediyim 4 amin turşu, hydroxyproline is the most important one. onların içərisində hidroksiprolin hamısından ən vacibi idi. So now you know everything about collagen. İndi siz artıq kollagen haqqında hər bir şeyi demək olar ki, bilirsiniz. How to use it? Bunu necə istifadə etməli? First, musculoskeletal applications. İlk növbədə muskuloskeletal tətbiq zamanı Normally, normada we suggest məsələn biz kind təklif of edirik needles. ki, iki növ biz iynə nəzərdə tuturuq. 30 millimeter 30 burada başqa şey göstərilir. look here. Here is another numbers. 26. Here is Okay. Can you say in Azerbaycan? 13 millimetre olan 13 millimeters. 13 millimetrlik No, iynələr millimeter, okay. 26 gauge. və 26 G iynə. 26 13. You know what are gauge? Bilirsiniz gauge nədir? The caliber of the needle. İynənin kalibri. What?
Xenon. They said that's Okay, xenon. perfect. Okay. This is the needle for Bu extra-articularly oyuna injection. xarici inyeksiyalar üçündür bu iğne. Peri-articularly injection. Periartikular oynak ətrafı inyeksiya. Instead, 32 millimeter, millimetr 22 və gauge, 22G a little bigger, biraz daha for böyükdür. intraarticular. Bu intraartikulyar Injection. istifadə üçündür. So easy, two kinds of Asandır, yəni needles. iki növ iğnə var. Intraartikulyar budur, ekstra periartikulyar birinci. Is it clear? Because this is an important point for application. Bu tətbiq etmək üçün yəni vacib məqamdır. Fine. Bizdə hansı? Okay, so syringe. Bizdə normalda The most used is ən 5 çox istifadə milliliters olunan 5 millilitrlik şprislərdir. because it is very endable and easy to Çünki use. bunu istifadə çox rahatdır. Consider that the liquid of the Nəzərə alın vial ki, flakonun içərisindəki məhlul is 100% soluble. məsələn 100% həll oluna biləndir. So, Həll oluna bilən məhluldur. so even when you inject Hətta siz inyeksiya etdikdə intradermally, dəri altına, yəni intradermal olaraq istifadə which etdikdə is superficially, hansı ki in, səthidir, immediately the product dərhal maddə diffuse difuziya and edəcəkdir. arrive to tendons, ligaments, capsules and so on. Hamısına, yəni bütün strukturlara, kapsulara, ligamentə nüfuz edəcəkdir. It is not a gel, it's Bu, totally yəni liquid. gel deyil, tamamilə mayedən ibarətdir. Okay, where to inject Harada inyeksiya etməli? when you use the smaller Daha needle, kiçik iynə əgər istifadə edirsə, harada inyeksiya etməli? 13 millimeter, 13 millimetrlik iynə intradermally. intradermal olaraq It means that you O- go ifadə olunur ki, necə gedirik? inside with a corner Bucaq 45 degrees. 45 dərəcə altında bucaqla. Exactly this way, Baxın, dəqiq olaraq bu istiqamətdir, bu yolla. intradermally. İntradermal. You inject Siz 0.2, 0.3 milliliter each time. Point this one. 0,2, 0,3 milli hər inyeksiyada istifadə edirsiniz. Where Haradakı several symptomatic points. simptomatik nöqtələrdə. Normally where your patient will say, I feel pain Normalda here. pasiyentiniz harda ağrı şikayət edəcəksə, həmin hissələrdə. Is it clear for everyone? Hamıya aydındır. Yes, please. Can we combine these preparation with lidocaine? Lidocaine. Can we? Okay. Yeah, I answer. You can. Siz edə bilərsiniz. But Lakin never forget heç that zaman unutmayın ki, local anesthetics yerli like anestetiklər, lidocaine lidocain, are vasoconstrictors. vazokonstriktordur, damarcıdır. So you can absorb less of the product. Və ona görə də daha az maddə udulacaqdır. Yəni preparatın daha az hissəsi. Lakin If your patient is very sensitive, və pasiyent həddən çox həssas olarsa, no problem, you can do problem it. yoxdur, edə bilərsiniz. Bircə dəqiqə. Lidocaine. Lidocain soruşuldu və vazokonstriktiv olduğuna görə çox həssas. Yeah, but procaine in terms of neural therapy. Okay, excuse me. You practice neural therapy.
Nevral terapiyanı edirsiniz siz. Because procaine, okay, absolutely yes. Tamamilə. Yeah. The best is to Yaxşı olar ki, not to mix in the same eyni syringe, şprisdə qarışdırmayasınız. but to inject first or after procaine and then first or after the product, the collagen. Not in the same syringe. Eyni şprisdə yox, sonra yaxud əvvəl istifadə etmək olar. When you use procaine according to neural therapy. Yəni siz prokaini öz nevral terapiyasına uyğun istifadə edərsiniz. Başa düşürdünü? Onda bir sintezi düşündürsə bir yerə qatmamaq. Hə, bir yerə qatmamaq. Yəni, amma nevral terapiyada tutaq ki, özünüz prokaini necə istifadə edirsiniz? Preparat onsuz da... Orada lidokain ya prokain dəxili yoxdur ki, keyləşdirici maddənin yetirilməsi hüceyrənin 5-7 dəqiqə anlığında, yəni o keçiricilikləri ləngidir. Ona görə də 5-7 dəqiqə anlamı gözlənilir və həmin o preparatlar, yəni hansısa istifadə edilir, bioloji preparatlar da olur. Yəni zaman gözləməli, 5-7 dəqiqə müddət gözlənir ki, hüceyrə öz fəaliyyətini bərpa eləsin. Yəni təzələnir və vaxtı fəaliyyətini tutsın. Hə, doktoru deyilmi onu? Görülür, doktorsa başa çıxır. Dedi ki, eyni vaxtda ilişdirsə eləmir. Eyni vaxtda eləməyin, zaman önemli. 5 or 7 minutes, that vessel. Perfect. That's the use of procaine, 1% in neural therapy. Neural terapiyada, Absolutely. bəli. You wait a little and then you Bir inject qədər the gözləyirsiniz, daha sonra, yəni doktor başa düşdü ki, yəni o nevral terapiyanın nə yaxdırır? Natrium özündədir, o mayedir. O mayenin içərisindədir. Okay, go on. Okay, This is the standard protocol. bu standart protokoldur. I want to underline standard protocol because it depends by each patient. Protokolu bir daha vurgulamaq istəyirəm, lakin hər bir pasientdən asılıdır bu. Acute phase pathologies. Kəskin faza patologiyalar üçün Once again, never bir daha forget heç zaman qeyd edirəm ki, heç zaman yaddan çıxarmayın. Traumil. That you can combine also in the same syringe Həmçinin eyni şprisdə kombinə edə bilərsiniz. with the collagen. Kollagenlə. And normally is one treatment a day. Və normalda burada kəskin faza patologiyalar üçün 3 gün ardıcıl olaraq gündə bir müalicə, bir sessiya və yaxud simptomlar davam edərsə, ikinci simptomlar yox olan qədər həftədə 2 müalicə, sonra isə həftədə bir dəfə. Here is treatment here. This is one session, one time. Well, For one example, treatment a week. one treatment. Bəli. Aydındır da yəqin ki bu. Okay. This blue one is for the treatment of chronic patients. No, this is acute phase. I moved mine. I'm sorry. Here is chronic. Həftədə 2 dəfə 3 ay. It seems to be at the Oscar night with all the people taking pictures. Oscar gecəsinə bənzəyir çünki hamı şəkil çəkir. Okay. Okay. This is ours. Now, if you agree, I show you Razısınızsa mən some videos bir neçə video of göstərim. practice. Yəni praktik olaraq praktika ilə bağlı bir neçə video göstərim. We try. Bu videolarda praktik olaraq göstərəcək. Now,
I think that it's much better to see the videos because Məncə, everybody will be videoya able to see. baxmaq daha yaxşı olar, daha rahat yəni hamı üçün. So, now we see İndi a biz görürük periarticular periartikulyar of the knee. Oh, maybe this. diz oynağının periartikulyar olan bir praktikanı baxacağıq. I don't know why it's so small. It is little to enlarge. We have to enlarge the screen. Bunu Do we have a technician? teknik olarak ekranı genişletmek olar mı? Büyütmek. A little bigger. Ekran necə bilmədim. Okay. Fasilə. Start again. Aha. We have to break off just now. Videoları göstereceğim. Let's see the videos and begin. Video bakmak sonra. Yeah. So you need to start to stop. Yes. You need. No, I don't. Let's see the videos and. Yes, Yes. I think it's better to see the video so we Videolara finish bakalım. this part and then after the break we will speak about aesthetic medicine. Daha sonra ise estetik təbabət haqqında, yəni fasilədən sonra danışarıq. If you resist, otherwise I can stop even now, but it's you. Let's Okay. let's see our videos. Okay, this is a periarticular. Bu periartikulyar göstərir The needle is 13 millimeter, və iynə 13 mm-likdir and after disinfection, və obviously, dizin dezinfeksiyasından sonra you insert the needle və all the iynəni length bütün uzunluğu boyunca daxil edirik. in the perimeter of the patella. Diz qapağının perimetri boyunca, ətrafı boyunca Each time injecting 0.2, 0.3 hər milliliter. dəfə 0.2, 0.3 milli inyeksiya edirik. The needle is totally unpainful. Bu iynə tamamilə ağrısızdır. Which medication here? I stop. The question is, which medication? Hansı dərmandır? So, do you remember? Yadınızdaydı mı? MD-Guna. MD-Guna. One vial, Bir flakon MD-Guna. each knee. One vial, each knee, MD-Guna. MD-Guna preparat. MD-Guna. Is here collagen combined here or only MD-Guna? MD-Guna only. Burada yalnız MD-Guna MD-Guna only. videoda göstərilən. MD-Guna only. Sadəcə videonu göstərir. Amma o You can see, once again, the technique is very easy. və texnikası bir daha qeyd edirəm ki, çox asandır. After each injection, Hər you can inyeksiyadan sonra exert a pressure not to have any bleeding. eşidilmir Sakit həqiqət. olun da doktor. We'll do electropressure. Yes, in order not to have any bleeding. Yəni qanaxma olmaması üçün azca təzyiq edirik. Okay, I think I have to click here to close. No. No? No, I see. Yox, deyir ki, bağlayın. Okay. Bundan çıxacaq. Now we can see, for instance, in Italy, only orthopedicians and rheumatologists are allowed for the intraarticular Məsələn, injections. İtaliyada yalnız həmin həmin ortopedlər bunu eləyə bilmək imkanı var. Yəni bütün qrup həkimlər məşğul deyil intraartikulyar inyeksiya ilə. This is the intraarticular injection. Bu da intraartikulyar inyeksiyadır. The
the needle is 32 millimeters. Burada iğnə 42 millimetrdir. 32 üzr istəyirəm. And the orthopedicians know very well which is the access. Və giriş necədir, əldə edilir? Medial and lateral. Medial və lateral hissədə. I mean, orthopedicians are cool and they don't need any ultrasound guides. Ortopedlər daha mükəmməldir, onların heç bir ultrasəs bələdliyinə ehtiyacları yoxdur. They know very well anatomy. Onlar anatomiyanı çox yaxşı bilirlər. Okay. Which medication is here? Always MD-Guna. Həmişə MD-Guna-dir burada. It's easy to remember. Yadda saxlamaq asandır. Hər nahiyəyə uyğun olaraq onun adı olan preparatdır. Every product has the name of the part of the body he's indicated for. Biz onu demək istədik. Bəzən bizdə bu neylə kollageni də birləşdirilir. They use in combination with collagen. This is collagen, excuse me. MD-Guna contains collagen, so I don't understand the question. Guna collagen is used only in aesthetics mainly. Guna kollagen yalnız estetik təbabətdə istifadə olunur. Yeah, but Mikrogram kollagendən ibarətdir. and they work in two different ways. Üç fərqli yolla təsir edirlər. Has a bioscaffold, Birinci sitoskelet qrupu which var. means filling collagen where you need. Harda kollagenə ehtiyac var, oranı doldurur. And thanks to the anisotropy Və property, terapiya xüsusiyyətinə, yəni onun hesabına stimulating the production of your own collagen. özümüzün kollagen produksiyasını stimulyasiya edirik. Guna collagen Guna kollagen is not a medical device. medikal tibbi bir vasitə deyil. Is an homeopathic medication Homeopatik preparatdır. containing homeopathic dilution of collagen. Durulaşdırmada olan, kollagenin homeopatik durulaşdırmada olan bir So maddədir. so it only stimulates fibroblasts for the production of collagen. Kollagenin produksiyası üçün fibroblastları stimulyasiya edir. But it is not a scaffold Lakin o skelet deyil. because the quantity is minimal. Çünki orada miqdarı azdır. Why we suggest Guna collagen, the homeopathic medication, mainly in aesthetics? Nə üçün biz Guna kollageni estetik təbabətdə daha çox tövsiyə edirik? Because Çünki it stimulates superficial fibroblasts in the derma very effectively. dermada olan səthi fibroblastları daha effektiv olaraq stimulyasiya edir. For the treatment of wrinkles, as we will see after the coffee break, Coffee breakdən sonra görəcək qırışların açılması üçün we will see that we mix in that case görəcək ki, o halda biz o halda qarışdıra biləcəyik. medical device tissue Medical device tissue ilə plus üstəgəl Guna collagen homeopathic medicine. Guna kollagen homeopatik dərmanı birləşdirəcəyik. Okay? In this case, it was Bu halda only isə yalnız medical device need. burada yalnız MD-Guna idi, medical device idi, tibbi vasitə. Now we see a elbow İndi injection dirsək inyeksiyasını peritoneously. və vətər ətrafı dirsəkdə inyeksiyanı görəcək. In this case, Bu halda the orthopedician is going ortoped hara daxil olur? exactly Dəqiq olaraq polikran on the tendons. vətərlərin üzərindən daxil olur. And you can see that he insert the needle one time, Görürsünüz ki, iynə bir dəfə daxil oldu and then he moved the və needle iynə hərəkət etdirildi in order to put the product in proximity
of the part of the tendon. Vətərin digər, yəni kənar hissələrindən də dərmanı çatdırmaq üçün, proksimal hissəsini də əhatə etmək üçün hərəkət etdirilir. Siz istifadə etdikdə the product for extra-articular treatment oynaq xarici müalicə üçün for the shoulder. çiyində istifadə etdikdə, for instance, Məsələn, for the rotatory cuff məsələn, syndrome, rotator manşet sindromu üçün istifadə etdikdə, and it's it's indicated for the treatment of tendons vətərlərin of shoulder, müalicəsi üçün, çiyin vətərlərinin müalicəsi üçün göstərişdir. as in the video. Videoda var idi. The orthopedician used one vial of MD shoulder Burada ortoped plus one vial of MD tissue. MD shoulder və bir flakon isə MD tissue istifadə edir. Anytime Hər you dəfə need to act siz on soft tissue, yumşaq toxumada hərəkət tendons, etməlisiniz. ligaments, Yumşaq vətər, bağlar. MD tissue is the North Star product. How? Is the referring product. Aha, yəni MD tissue orada həmin vacib olan So, məhsuldur. now you are going to see İndi görəcəksiniz periarticular treatment of shoulder. çiyinin Two products, shoulder plus tissue. shoulder və tissue iki preparat istifadə olunacaq. In this case, the needle is Burada iğnə 13 millimeter, 13 millimetrlikdir. but sufficient Lakin to kifayət dərəcədə bring the product in Meh- proximity of məhsulu Tendons and ligaments. ligamentlərin, vətərlərin boyunca nüfuz etdirməyə normaldır, yəni kifayət edir. always a little pressure after injection. Həmişə yüngülcə bir təzyiq etmək lazımdır inyeksiyadan dərhal sonra. With the palpation, you understand Palpasiya where ilə başa düşürük ki, biz harada we have to find the tendon. exactly. Biz palpasiya ilə vətərlərin yerini tapmalıyıq. Okay. And last Və but not least, intra-articular treatment of shoulder. İndi yenə də minimum intraartikulyar, yenə də çiyin üçün. We will see this In video. this case, Bu the halda- product was only MD shoulder because Burada üçüncü halda göstərəcək yalnız MD shoulder olacaq. there are not soft tissues Çünki inside of the joint. Oynağın daxilində yumşaq toxuma yoxdur. Burada ona görə yalnız bir preparat istifadə olunur. You see a longer needle. Burada daha uzun iğnə görürük. Here's what's the main pathology in the shoulder. I don't know, in this case can be osteoarthritis, for instance. Patologiyanı dəqiq məsələ mən bilmədim, doktordan dəqiq bilmir, ola bilər osteoartrit olur, yəni adını bilmədik. Lakin Consider that nəzərə alırıq ki, very often ultrasound çox zaman guide is used. ultra səs bələdliyi altında baş verir bu. Interesting is also the treatment Maraqlıdır ki, of müraciət həmişə Achilles tendon. Achilles vətərində I have two videos, so iki video. in this case Bu is halda intratendinous, burada vətər daxilidir bu. Vətər daxili. and the product is MD tissue. Və məhsul MD tissue-dur burada. No, sorry, this is still a shoulder. Sorry, intra-articular shoulder. Bu da intraartikulyar və oynaqdır. Doktor bunu sərt aldı. But something is. Tam görünmədi videoda ona görə. Bu da çiyindir. And I wanted to show that
This is peritendinous with MD tissue, Bu da MD vətər ətrafı. Achilles tendinitis. Bu Achilles vətərinin tendinitindədir. This is the name, the voice of the orthopedist. Bu ortopedin səsini işitirik. Okay. Okay. So, Beləliklə, after the coffee break, we will see coffee breakdən some sonra studies and then the aesthetic medicine with other videos. videolarda estetik təbabət haqqında görəcəyik. I think this sort of respectful attitude towards başa vurmaq istəyirdik. Dedicated to the musculoskeletal disorders. Muskuloskeletal pozuntularla bağlı, yəni sümük əzələ sistemi ilə pozuntularla bağlı hissəni artıq başa çatdırmaq istəyirəm. Okay. And just to be clear, once again, Bir daha aydın olması üçün every time you have a patient with pain in a specific region, hər dəfə spesifik nahiyədə pasiyentinizdə ağrı olarsa, you have to think of the siz medical device fikirləşməlisiniz ki, with the name of the body region. həmin bədən nahiyəsinin regionuna müvafiq olaraq preparatı fikirləşməlisiniz ki, bunu istifadə edəcəyik. Since soft tissues, Yumuşaq toxumalar meaning for that mainly tendons and ligaments, vətərlər və ligamentlər bağlardan ibarət olduğu üçün are everywhere. hər yerdə yumuşaq toxumalardan nə olacaq? MD tissue. For them, the specific product is MD tissue. Yəni yumuşaq toxumalar, əsasən onlar, yəni vətərlər, bağlar hər yerdə olduğu üçün o üçün preparat olacaq MD tissue. Also remember that you can combine Yadda saxlayın ki, siz the specific local regional lokal products məhsulları kombinə edə bilərsiniz with specific products for specific pain. Spesifik ağrı üçün spesifik məhsullarla kombinə edə bilərsiniz. Okay. We have. Okay. Not changing. Doesn't work. Okay. No, maybe it's closed. Yeah. Okay. We have many studies Bizim çoxlu tədqiqatlarımız vardır. on the medical devices. Həmin bu MD-lər, yəni tibbi vasitələr üzrə çoxlu But tədqiqatlarımız it's faster vardır. if I tell you, Lakin daha tez olar ki, mən deyim and then our partners have the full text Ve- of all these studies, bizim partnyorlarımızda bütün bu tədqiqatın bütün hissələri vardır. and they will Ve- share with you. Onlar, yəni partnyorlarımız bu mövzuları tamamilə sizdən paylaşa bilərlər. For instance, this Mesela- is the study about Digər MD-ni. MD-ni ilə bağlı digər bir tədqiqatdır. Used intraarticularly Bu MD-nin oynaq daxili istifadəsi in knee osteoarthritis, diz osteoartriti zamanı level second, third of Kellgren-Lawrence scale, Kellgren-Lawrence şkalası üzrə 2-ci, 3-cü dərəcədə osteoartrit. and it was versus hyaluronic acid. Və onun hialuron turşusu ilə nəzərən müqayisəsi idi. Yəni tədqiqat onunla bağlı idi. The protocol was Protokol 2 vials 2 flakon once a week həftədə bir for 4 dəfə, weeks məsələn 4 həftə ərzində versus 4 milliliters of Ve- hyaluronic acid 4 milli hialuron turşusuna nəzərən, yəni burada 2 ampul, once a week for 4 weeks. bu da həftədə bir dəfə 4 həftə ərzində idi. And these are the results. Burada nəticələri görə bilərik.
This is I think is the Lequest index. Yeah. You can see Burada that indeksi, Lequest diz indeksi var. the result is better for MD tissue in MD comparison with hyaluronic acid. Hyaluron turşusu ilə müqayisədə MD-ni ilə aparılmış nəticə daha yaxşı olmuşdur. But because of the big standard deviation, Lakin daha böyük bir standartizasiyaya görə we can only say that biz deyə bilərik ki, yalnız deyə bilərik ki, the two treatments are not inferior each other. Yəni iki müalicə bir-birinə müqayisə heç də geri qalmır. This is the pain bus Bu pain bastı, scale. and the scale, and you can see the same on Və the left that there is not inferiority in the two burada da treatments. görürsünüz ki, yəni həmin bu iki müalicədə bir-birindən geri qalmırdı. But what is interesting is that the Lakin group burada treated maraqlı olan nədir? MD-ni MD-ni ilə müalicə alan qrupda had less need for the use of painkiller than the group treated with hyaluronic acid. Hyaluron turşusu ilə müalicə alan qrupa nisbətdə həmin MD-ni ilə müalicə alanlar daha az ağrı kəsici istifadəsinə ehtiyac olmuşdur. Other studies are for the Digər tədqiqatlar isə rotatory cuff syndrome, as I told you. digəri isə mən bayaq dediyim kimi rotator manjet sindromu üçün olan pasientlərdə aparılmışdır. Using MD shoulder Burada MD shoulder istifadə olunaraq every 15 days for Her- 3 times. Gündə 3 dəfə hər 15 gündən bir MD shoulder istifadə olunmuşdur. Some of the best results in our studies Bizim tədqiqatda ən yaxşı bir neçə nəticələrdən biri are reached with MD tissue MD tissue ilə əldə olunan in treatment of tendinitis, tendinlərin müalicəsində daha Or yaxşı nəticə injuries in və yaxud ligaments. vətərlərin, daha doğrusu bağların zədələnmələrində əldə olunmuşdur. We don't have enough time to see all these studies, Bütün bu tədqiqatların hamısını görməyə vaxtımız yoxdur. but consider that for the most part of the 13 different products we have preclinical or clinical studies. Lakin biz həmin bu 14 məhsul haqqında ümumi bayaq biz in this study, for example, every 15 days, 3 times a day. For the rotatory cuff syndrome, they did that way. Normally, O tədqiqat üçün elə götürüb, məhz rotator cuff üçün, amma normalda normally I invite you to refer to the two different protocols for acute and chronic that we have seen. gördüyümüz iki fərqli protokol var, kəskin və xroniki üçün. Mən onu sizə, yəni onu istəyirəm ki, təklif edirəm. And also, I strongly recommend you Və çox ciddi şəkildə tövsiyə edirəm ki, to consider nəzərə alasınız ki, the association with what we have studied yesterday. və dünənki ilə bir asosiasiyanın da nə eşitmişdiksə, onunla asosiasiya etmədə, onu da nəzərdə tutasınız. So every time you treat a patient with injections, Hər dəfə pasiyenti inyeksiya ilə müalicə etdikdə, according to the protocols we have seen, bizim gördüyümüz protokollara müvafiq olaraq müalicə etdikdə, also prescribed. həmçinin də təyin olunur. If the patient has an acute pathology, Əgər pasiyentdə kəskin patologiya varsa, Guna anti-interleukin 1, Guna anti-interleukin 1, according to what we have said yesterday, dünənki dediyimizə müvafiq olaraq, if you are in presence of a patient with a chronic pathology, əgər xronik patologiya ilə olan pasiyentimiz varsa, you can control the siz chronic inflammation with Guna interleukin 10. Guna interleukin 10-la siz xronik iltihabı nəzarət edə bilərsiniz. And in order to speed up Və sürətləndirmək üçün speed up recovery, speed up recovery. əgər sağalmanı sürətləndirmək istəyiriksə, And especially to və speed up xüsusən the Please go on.
in order to speed up the repair process, bərpa olma prosesini sürətləndirmək üçün by oral you can prescribe Guna TGF-beta. siz oral olaraq Guna TGF-beta tövsiyə edə bilərsiniz, yaza bilərsiniz. And Guna since the most part of patients və pasientlərin əksəriyyətində sometimes have been çox zaman treated müalicə olunublar. with corticosteroids Məsələn, çox zaman pasientlərin əksəriyyəti kortikosteroidlərlə müalicə olunduqları üçün or NSAIDs, və yaxud QCM-lərlə, it's important to drain them vacibdir ki, onları drenaj edək. with Guna matrix, Guna matriksdə onları drenaj edək. which is specific for the drainage of the extracellular matrix. Ekstraselülər matriksin drenajı üçün spesifikdir. Guna matrix always Guna matriks must be considered həmişə nəzərdə saxlanılmalıdır. in association with Guna interleukin 10, Həmişə Guna interleukin 10-dan 40 drops each in a little hər bottle of water. birindən 40 damcı olaraq bir butulka suyun içərisində. When you treat a patient for aesthetic medicine. Məsələn, estetik təbabət üçün, yəni bununla bağlı bir pasiyenti müalicə edərkən, If you really want əgər həqiqətən istəyirsinizsə ki, faster result, daha tez nəticələr əldə edəsiniz, never forget this oral therapy I just told you. heç zaman mənim bu indi sizə dediyim ağızdan verilən terapiyanı yaddan çıxarmayın. Instead, in terms of medical devices specific for aesthetic medicine, Spesifik, demək, estetik təbabətdə medikal device'ların gəldikdə isə they are two. onlar əsasən ikidir. MD tissue MD tissue, for the treatment of wrinkles, qırışların müalicəsi üçün MD tissue for biorevitalization of the skin, dərinin biorevitalizasiyası üçün, tissues lightening all over the body, bütün bədəndə olan toxumalar üçün and MD matrix for Ve- treatment of cellulitis. və selülarlığın müalicəsi üçün MD matrix. Let's go and let's start with biolifting Gəlin wrinkles. biolifting, qırışların bioliftingi ilə başlayaq. Okay. Under 40 years of age, Deməli 40 yaşdan aşağı it's already sufficient the most part of times kifayətdir ki, əksər vaxtlarda the medication Dərmanlar. named MADE that we will study now. indi öyrənəcəyimiz, yəni MADE adlı dərmanlarla, It is an homeopathic medication bu homeopatik dərmanlardır and normally the və protocol is normada protokol belədir. one treatment, we Bir will see müalicə, how, indi görəcəyik necə, once a week həftədə bir dəfə for 4-6 times. 4-6 times, here's a week. Week because it's once a week for 6 Həftədə weeks. bir dəfə, həm 4-6 həftə ərzində seans Okay. olacaq. Instead, over 40, Amma əksinə olaraq 40-dan sonra isə where the deterioration Aha. of the derma Artıq is ki, more dermanın important. Pisləşməsi daha vacib bir məsələdir 40-dan sonra. From one side, we need to biostimulate the Bir skin with tərəfdən MADE. biz maddə ilə dərini biostimulyasiya etməliyik. From the other side, we Digər need to tərəfdən isə fill the biz lack of Dərinin collagen kollagen əskikliyini doldurmalıyıq. with MD tissue. MD tissue ilə əvəz etməliyik. In this case, Bu we halda suggest to biz combine tövsiyə edirik one bunları vial of kombinə MD tissue etmək. Bir flakon, plus one vial of MADE. bir flakon maddə, bir isə MD tissue. Bunları kombinə edirik Together. bir yerdə. Again? Yox, Sorry. Who? Hani bunları karıştırıp
We will mix them. Yeah. Qarışdırırıq. Eyni şprisdə qarışdırırıq. 2 dənə, elə ki, 2 flakon, 1 o gün. Qarışdırırıq bu şprisdə. Nə? Tamam, let's go. Let's continue. Yeah, I will repeat several times this, don't worry. Okay, so when you, okay, we can see, this is important, you know from yesterday Dünəndən artıq bilirsiniz ki, bunu unutmayın. the importance of the extracellular Ən matrix. vacib olan məsələ ekstraselülər matrixdir. Never forget that the extracellular matrix of the skin is the Və derma. dəridə ekstraselülər matriks dərininki bu dermadır. It is the biggest part of the skin. Bu dərinin ən böyük hissəsidir. So, Və beləliklə də we need to clean it. onu biz Guna matrix. Guna matrikslə təmizləməyə And ehtiyacımız since var və when we get old, we increase interleukin 6, biz interleukin 6'ları artırdıqda which means chronic inflammation. hansı ki xronik iltihabı mənasını verir. And persistent chronic inflammation Ve means davamlı- tissue damage. Davamlı toxuma zədələnməsini mənasındadır The oral therapy is important. və bu baxımdan da oral terapiya vacibdir. And then it's important to Və put vacibdir ki, bura neocollagen where we need it kollageni bura qoyaq, harada ki, burada bizim ehtiyacımız to var. replace and reinforce the natural bioscaffold Biz natural bioskeleti dəstəkləməliyik və yaratmalıyıq. which sustains the superficial layers of the skin. Hansı ki, substitute or No. It is It's a support substantial. the superficial hansı ki, o layers. səthi qatları dəstəkləyir. If we don't do that, Əgər bunu etməsək, the superficial layers will collapse. On the yüksəkdə derma. yerləşən qatlar kollapsa uğrayacaq, yəni düşəcəkdir aşağı. And the collapse is the wrinkle. Və həmin bu aşağı düşmə, bu kollapsın da adı nədir? Qırışlardır. Okay. Here you can see the difference Burada müxtəlif in quantity of collagen miqdarda when we are young biz gənc olanda kollagenin miqdarını When we are və old. bir də biz qoca olanda kollagenin miqdarını burada görə bilərik. and you can also see the number of Və fibroblasts burada da siz fibroblastların sayını görə bilərsiniz gəncləridə. devoted to production of collagen when we are young, when we are aged. Burada isə yəni yaşlı olanda fibroblastların sayını. I mean, under some aspects, wrinkles are physiological, Bəzi aspektlərdən qırışlar fiziolojidir. but normally we don't like Lakin them. normada biz onu sevmirik. So, let's go to put collagen where we need. Haradakı kollagenə ehtiyac var, ora onu qoymağa Also çalışaq. because at the beginning of this Həmçinin də, seminar, çünki bu seminarın I başlanğıcında told you, collagen is demişdim ki, 70-80% of all the proteins we have. bütün bizim olan zülallarımızın 70-85%'ni təşkil edir. And look how Bura aging, baxsa, baxın the collagen is və yaşlanma ilə bağlı progressively less organized. aha, görürsünüz ki, yaşlanma ilə bağlı kollagen daha az təşkil olunur, yəni strukturu pozulur yaşlanma ilə bağlı. So the real secret for youth is to have a good collagen. Gənclik üçün ən əsas, cavanlıq üçün ən əsas sir nədir? Məhz kollagendir. Okay, I think that everybody knows what a wrinkle is. Mən düşünürəm ki, hər kəs bilir qırışlar nədir və we already discussed this artıq bunu, vicious cycle. bu sikli biz artıq müzakirə etdik But now finally we can break it. və indi artıq biz onun qarşısını ala bilərik. These are the characteristics Bu that you will satisfy using MD tissue. MD tissue-nu istifadə edərkən bu
Bu xüsusiyyətlər bizim ondan razı qalmağımızı təmin edəcəkdir. I will read. Yes. Deməli, yaşlanmanın başlamasını gecikdirməyə kömək edir, qışları azaltmağa kömək edir, dərini nəmləndirməyə və çapıqları azaltmağa kömək edir. And these are the protocols we suggest. Və bu bizim təklif etdiyimiz protokollardır. I already told you. Mən artıq demişəm, minimum 6 ən azı injections 8 inyeksiya olmalıdır. once a week. 6 or 8. Okay, at least 6 minimum once a 6 week. olmalıdır. Even better Və if daha yaxşı olardı ki, you can arrive to 8-10. yaxşı olardı ki, yəni 8-10 arası, yəni bu daha yaxşı olardı. Can you go back another slide? In which season we can use In every moment. hər an. Hər an. No. Hər an olmaz. Which animal? Which Onu mən animal? izah edəyəm. Yəni, hər an Mən bilən doğru. fəsillərin əhəmiyyəti var. Yəni, onu mən sonra deyərəm. The first question is which animal here? For example, the tissue is gained from which animal? Here in MD tissue. Collagen, where is derived? What we Hansı heyvanı soruşur? Which animal? This is animal origin, but donurdu mən bildiyim, amma this is swine, porcine, it depends. asılıdır. Asılıdır, yəni fərqli ola bilər. It's Amma also a part of something we cannot say always. böyle bir şey hər zaman It can be also a mixture. amma və qarışıq da ola bilər. Neçə yaşda tövsiyeliyirlər falan gibi yazın da orada. Yazın da orada. Ben de Davam hepsini devam izlemez, ben ediyor. bilmem. Devam ediyor. So, Mən izah edəyəm. I know that you always are very focused on the protocols, so once again, Mən bilirəm, çox zaman protokollar üzərində fokuslanırsınız. Punkt da vacibdir. that is every 2-3 Her months, üç it's ayda important to make a recall. Onu yenidən təkrarlamaq vacibdir. We have some studies about the use of MD tissue MD in face tissue-la bağlı, revitalization, yüz revitalizasiyasına bağlı bizim tədqiqatlarımız vardır. and obviously Və they are for you. This is the composition bu da kollagen, of matrix bu da matrixin birləşməsidir, yəni For- preparatıdır. for treatment of cellulitis. Selülər, onu necə? This preparation we have no. You don't have matrix? Ah, okay. On the floor. Ah, okay. Okay, this is okay. Better. It's even better. So I don't. Daha iyi. Okay, this is the technique Bu isə we suggest texnikasıdır. Biz tövsiyə for the etdiyimiz injection. texnikadır. For the injection, İnyeksiya üçün texnikanı it's görürsünüz. important to inject MD tissue MD tissue-nu In inyeksiya the derma. etmək, dermaya inyeksiya etmək vacibdir. and normally the needle is Normalda iynə 13 millimeters, 13 millimetrlik olmalıdır 30 gauge, və 30 G olmalıdır. and you inject Və several symptomatic bir points neçə simptomatik nöqtələrdə inyeksiya edirik. where you need to put the product. Harada ki bizim məhsulu qoymağa ehtiyacımız var. Injecting every time Hər dəfə inyeksiya point edərkən 0.1, 0.2, 0.3. 0.1, 0.2, 0.3 milli və s. Yəni baxır nə dərəcədə ehtiyac var. That is important. You Lakin- are in the derma, Vacibdir ki siz biləsiniz ki məhz dermadasınız. so you can go Ve- a little deeper. Bir qədər daha dərinə gedə bilərsiniz. Then when Daha you sonra
inject superficially and you see the papula. Və daha superficial səthi inyeksiya etsəniz artıq papula görəcəksiniz. That will be the technique we suggest you when you use MADE. I will show you. MADE'nin bizim tövsiyə etdiyimiz texnikadır. This is the needle we suggest for treatment of renal. Qırışların müalicəsi üçün bizim tövsiyə etdiyimiz iynələrin uzunluğudur. This is the syringe, 5 milliliters is enough. Bu yəni kifayət edir. It's interesting that our products can also be delivered with Bizim devices. Maddələr eyni zamanda xüsusi vasitələr, cihazlar vasitəsilə də çatdırıla bilir. For instance, we recommend the Məsələn, biz tövsiyə edirik magnetophoresis. magnetofores. If some patients are afraid of the needles, Məsələn, bəzi pasiyentlər iynədən you qorxursa, can provide the product this way. Məhsulu bu şəkildə çatdırılmasını təmin edə bilərsiniz. It's interesting that this product can be used in overlapping with other treatments. Bu digər müalicələrlə eyni vaxtda, yəni üst-üstə düşərkən etmək olarmı? For instance, with Botox, Məsələn, tutaq ki, hyaluronic acid, yalurun turşusu, PRP laser. və lazer. What we recommend is not to use MD tissue the same day Eyni of gündə the other yox, techniques. digər yəni texnikalarla eyni gündə yox. We can use this but not on the same day. Exactly. Yəni istifadə edə bilərik, lakin eyni gündə deyil. Diğer sonuçta PRP bundan çatma olasılığı Burada PRP bu sıralanan cədvəldə göstərilir ki, yəni başqa bir gündə olunacaq terapiyaların içərisindədir. Hiçbir şey yok. Yani onu yapma Başqa günə aid. Let's go on. This is not a medical device. Bu da tibbi vasitə deyil, Is an homeopathic medication homeopatik dərmandır. specifically designed for beauty. Spesifik olaraq gözəllik üçün dizayn olunmuş bir homeopatik dərmandır və It is a multi-component çox medication komponentli preparatdır. with 4 cores of ingredients. 4 tip ingredientlərə malikdir. The catalysts Katalizatorlar, stimulate onlar the Krebs cycle Krebs siklini stimulyasiya edir. in order to increase the production of ATP. ATF-in produksiyasını artırmaq üçün, yəni stimulyasiya etmək üçündür bu. To be more precise, Daha dəqiq desək, to stimulate the enzymes fermentləri And then, stimulyasiya etmək in və the mitochondria to produce more ATP. mitoxondrilərdə daha çox ATF sintezini That's very təmin important etsinlər. Çox vacibdir ki, because əgər it's very important because if you have a cell tired because age, no energy to produce the components of the derma. hüceyrə həddindən artıq yorulubsa, derma üçün heç bir komponent enerji istehsal edə bilmirsə, Then you can see some Görebilirsiniz animal ki, preparations bəzi heyvan preparatları that don't provide ki, big quantity çox böyük of miqdar- collagen as in MD tissue. There is no big quantity of No, it. no. Orada hansı ki, həmin bu heyvan məhsullarında çox böyük miqdarda olmayan kollagen vardır tərkibində, yəni az miqdarda kollagen vardır. It's only a stimulation Bu for the yalnız production. produksiya üçün stimulyasiya rolunu daşıyır. Then you can see an enzymes, Sonra hyaluronidase, siz fermentlərdən hyaluronidazanı görə bilərsiniz that according to the principle və of homeopathy o homeopatik prinsiplərə müvafiq olaraq is able to slow down the activity of the enzyme. fermentlərin aktivliyini
aşağı salmaq qabiliyyətinə malikdir. And hyaluronidase hydrolyze hyaluronic acid. Hyalurondaza hyaluron turşusunu hidroliz edir. During aging, Yaşlanma dövründə hyaluronic acid is not Ve- more so good. və hyaluron turşusunun çox olması, So we need to stop this enzyme. biz bu fermenti dayandırmalıyıq. Yəni çox olması yaxşı deyil. And then the yellow core, Və sarı hissədə we also have in this product some homeopathic remedies, burada bir sıra homeopatik preparatlar vardır. which are Hansı ki- constitutional homeopathic remedies. Əvəz edici, constitutional, substitutional or basic. Constitutional homeopathic remedies. Əsas homeopatik preparatlardır. In order to correct the tendency to age too much. Yaşlanmağa daha olan tendensiyanı korreksiya etmək üçündür. Okay, when we use MADE, Nə zaman maddəni istifadə etməliyik? differently than when we use MD tissue, MD tissue-dan fərqli müxtəlif formada istifadə etmək. the injection must be Burada very superficial. isə digərindən fərqli olaraq çox səthi dərəcədə inyeksiya olunmalıdır. I mean, you need to see Siz a little nəzərdə papula. tuturam ki, kiçik bir papula görməyə ehtiyacınız olacaqdır. Okay, Balaca bir papula daha sərt olacaq. when we think of MD tissue, we need to inject here. MD tissunu inyeksiya edəndə daha dərinə, yəni dermaya vurmalıydıq. Amma burada isə MADE more superficial. maddə daha səthi vurulur. More superficial. So it's important in the same session of treatment, Bu da vacibdir ki, eyni sessiyada, müalicə zamanı 2 syringes, 2 şpris, one with MD tissue biri MD tissue olsun içərisində, to inject here, burada derin bura, one with MADE biri isə maddə ilə to inject here. yuxarıda, yəni burada inyeksiya edək. Once a week Biri həftədə bir dəfə, for at least ən 6 azı weeks, 6 həftədə, even better, daha 8 yaxşı to olar 10. ki, 6-10-a qədər, 6-10 arası olsun. After 2-3 months 2-3 aydan sonra and every 3 months, və hər 3 aydan one recall. bir dəfə təkrarlamaq. The quantity of MADE to be injected is always 0.2, 0.3. Həmişə inyeksiya Milliliters. olunan maddənin miqdarı 0.1, 0.2 millilitrdir. Always, all the points Hər they zaman need to be injected. inyeksiya olunmalı nöqtələrə, For those of you who knows acupuncture, məsələn, if akupunktura nöqtələrini if you bilirsiniz, if you inject MADE məsələn, maddəni inyeksiya edirsinizsə, in these 5 acupuncture bu 5 points, akupunktur nöqtəsində inyeksiya edirsinizsə, you strongly increase the effect of the product. həmin bu məhsulun effektivliyini çox ciddi şəkildə artıracaqsınız əgər 5 akupunktur nöqtəsində inyeksiya edəcəksinizsə. So my suggestion Mənim is təklifim burada to treat as many points you can nə qədər tutaq ki, siz nöqtələrə inyeksiya edə bilirsinizsə, and if possibly these əgər 5 acupuncture points. mümkündürsə, həmin bu 5 akupunktur nöqtələrinə in every way that we can and at the Then- same time Exactly. The needle İynənin is just one. İynələr budur. Once again, 30 Yenə də millimeter, 30 13 gauge. millimetrlik və 30G olan iynələr. And I show some pictures before Ve- and after, Evet. only with MADE. Yalnız maddə ilə aparılmış müalicədən əvvəl və sonraki şəkilləri Okay, you göstərirəm. you can see. I don't see anything. You can see some wrinkles in the Burada corner. bəzi qırışları görə bilərsiniz ağız bucağında. After, for these patients, is always after 4 weeks. Bu həmişə burada 4 həftə sonradır.
Interesting. 4 weeks, and she's an old elderly woman. Və bu da ahıl bir qadındır, yaşlı qadındır. These pictures are from a friend of mine, Dr. Nicoletta Frasca, who is a dermatologist in Bu Turin. da boya. Is a dermatologist in Və bu Turin. Turində olan bir dermatolog, dostu dermatolog. Not the patient. I know. The therapeutic. Həkim və dermatologdur. These are glyphic wrinkles. Interesting. Burada da qırışlar görürsünüz. Dərin. It's nice because even in elderly people you can have strong results. Və hətta çox yaşlı şəxslərdə belə daha yaxşı nəticələr əldə edə bilərsiniz. It's very interesting in elderly people to mix made. Maraqlıdır ki, yaxşı olar ki, maddəni yaşlı şəxslərdə qarışdırasınız. Plus ubiquinon Və compositum. ubiquinon kompozitumla yaşlı şəxslərdə kombinasiya Because, edəsiniz. Çünki As older we are, as less our cell work. Bizim hüceyrələrimiz daha az fəaliyyət göstərməyə başlayır. Ubiquinon compositum is a great product because it has a strong antioxidant activity. Ubiquinon çox mühüm preparatdır çünki onun antioksidan aktivliyi vardır. That's all. So, if you treat your... No, sorry. Yəni zəhmət olmasa bundan qabaq şəkildə orada gözünün altındakı göz altında orada tamamilə yox olmuş. Yəni o dərəcədə o effekt verir. They are asking for the patient with eye wrinkles, which is the effect wrinkles here in the slides. They say this is incredible. Is it impossible? Okay, it's not respectful for the doctor who took the pictures. She's putting her name, so it's real. It's not... Yəni bu həqiqətdir, çünki orada doktorun adı var və onun üçün they want to see again. Orada qırışa baxın, burada qırışa. Yəni tamamilə yox olmuş. Bilirsiniz, doktor izah elədi ki, yəni burada doktor özünə hörmətsizlik edib, yəni bu adını yerləşdirir. Yəni o yalançı bir şeyi burada yerləşdirə bilməz. Hər halda indi real şəkildir və bunu nümayiş olunursa, demək ki, realdır da, yəni heç bir şey, reklam xarakterdir da. Xalı orada svidetdir, точно. If you think, can I say? Yes. If you think they are not real, Əgər fikirləşsiniz ki, bu yəni həqiqət uyğun deyil, you have to, no, excuse me, you have to write to this specialist in dermatology from the University of Turin and tell them it's not real. Həmin doktora yaza bilərsiniz. Yox xanım, o naborot elə dedi ki, yəni bu dərəcədə dərmanımız bu qədər effektlidirmi ki, yəni biz onu yaxşı mənada dedik. Very excited, it is a good thing. She thinks it is very beautiful, that it's impossible to see the beautiful. It is not Impossible is impossible. impossible because this is so beautiful. There are so good reactions after the treatment. That's why she's very interested in the picture. But you told me it's impossible, so you It is impossible, okay, now I understood. Yes, but we can also close here because I would like to show the technique. Texnikanı göstərmək istəyirəm. This is the technique used for MADE. Bu maddə üçün istifadə olunan texnikadır. This music in your video.
Bədən üçün göstərə bilərəm sizə bilir. In this case, with the MD tissue. Burada MD tissue olacaq preparat olaraq. You see that with the medical device you go Görürsünüz ki, deeper. burada dərman daha dərinə gedir. You are seeing. You see this technique, which is quite interesting. Və bu tamamilə gördüyünüz daha maraqlı texnika. Just with one injection, Bir inyeksiya ilə you inject deeper, daha dərinə and then before going out, və çıxarmamışdan when öncə you are more superficial, daha you inject sərtdə again. olanda yenə də inyeksiyaları davam etdirirsiniz. So you treat both dermal and Siz superficial areas. gelib beləliklə də həm dərini, dermanı, həm də daha səthi qatları müalicə etmiş olursunuz. For tissues only, it's like this. Sezgiliklərdə toxumaların tonusunu artırmaq. Okay. Is this one? Which preparation? This is tissue. Tissue buradaki. This tissue for tissues like this. Var idi leksiyada toxum, çapıq toxumaları. After pregnancy, here is a tissue scar. Tamamilə bəli. Bu özü selülit əleyhinədir də, toxumaları tonus vermək üçündür. Bu ya. So, just to say you goodbye, İndi artıq sizə sağ ol demək istəyirəm. I hope you will understand I'm joking now. Mən zarafat edirəm. After she is 85 years old, Deməli onun neçə yaşı vardı. after the treatment, Müalicədən sonra joking. No, hani mən özüm çalışdım. You are joking. Əslində dedi ki 85 yaşı var, ona görə mən yox, o dedi ki mən zarafat edirəm. Yəni əslində belə deyil. There some questions. yes. Soruşum. Bexteri xəstəliyində Guna. Oradan sual demişler. Guna treatment during ankylosing spondylitis. Bexteri çünkü Bexteri bilməyəcək. Yes. How can we use Guna treatment? Okay. We don't have clinical trials on that, Klinik tədqiqatlar bu barədə yoxdur. but Lakin can be used istifadə oluna bilər. MD. MD It depends by the tract of the spine. aslıdır onurğanın Can be MD thoracic or MD MD lumbar. torasik və yaxud MD lumbar, yəni onurğanın hissəsindən asılıdır. Plus MD poly, Və MD poli. because poly is the Çünki abbreviation of Poli polyarthritis. abreviaturadır, poliartritin So abreviaturasıdır. the specific Ve- MD
for the spine Bel plus üçün olan MD poly. spesifik MD-lər plus MD poly. For once a week for at least 10 weeks. Deməli 10 həftə ərzində həftədə bir. But this is theoretical because we don't have Lakin bu nəzəri bir trial. şeydir, çünki klinik tədqiqat yoxdur. Thank you. The next. Bunun ampullarını nədir? Qanla qatmaq olardı. Üzə söhbət Can we use our vials, Guna vials, with the connection with blood from With alcohol? PRP you mean? No, PRP. Yes, absolutely yes. Is one of the possible overlapping. Bu da yəni üst-üstə düşən müəyyən bir etnik, yəni But not she had done this and she says that she had a beautiful exactly. effect. But you don't use together, but PRP and then MD tissue for Eyni instance. vaxtda yoxdur, amma yəni at the same day, it is not. Same day, but not in the same MD. Eyni In ampulda the yox. same syringes. Eyni şprisdə olmaz. Okay. It's a very good combination. Çox yaxşı kombinasiyadır. They At the same day, you can be, olar, eyni gündə olar. they boost each other. Nə? Plazma lift, Bu qanla olandır. I don't understand. Hem tissü və maddə elimi olar mı? Eyni gündə. In the same day, but at the different time. In the same day, can we do Not PRP? together. Yalnız bir yerdə deyil. Not together. You have to let time passing some hours, Bir or neçə even saat vaxt better the day keçməlidir. after. Və yaxud olar ki, bir gün sonra Even better olsun. one day Daha after. yaxşı olar ki, bir gün sonra olsun. siz səsləndirin Plazma lifting, stomatologiya. Aha. Bayaqki sual nə idi? Yəni eyni gündə sifətə buna tissü maddə və PRP eləmək olar. Bir neçə saat sonra və ya bir gün sonra. Yəni eyni gündə eləmək Все? Нет, plazma lifting, stomatologiya. Plasma lifting. Plasma lifting in dentist medicine. Нет, Ah, yeah. Dental. Yes. mother. No. MD tissue. MD We have a research Tədqiqatımız that olur. shows that Göstərir MD ki, tissue MD tissue injected in the gingival fornix, damağa, Parodontit. damağa inyeksiya olunanda exactly in parodontitis, stimulate the gingival fibroblasts. That's very damağın effective in fibroblastlarını parodontology. stimulyasiya edir. Ona görə də paradontitdə Good. çox Absolutely, yeah, you try. Прикрыжен медька коленного сустава. During the knee areas of the meniscus, of the knee joint areas. Yes. In this case, we have a clinical trial Burada tədqiqat var, məqsədi boyunca bağlı. Menisk. Menisc pathologies, Menisk patologiyalarında injecting intraarticularly intraartikulyar olaraq ultrasound guided səs bələdçiliyi altında MD-knee MD-knee inyeksiya, intraartikulyar 4 times. və 4 dəfə intraartikulyar bəli, oynaq daxili. Amma ultrasəslə, nəzarətlə. If you don't use ultrasound guided Əgər injection, ultrasoundla inyeksiya etmirsinizsə, siz you can also inject MD-knee MD-knee inyeksiya edə in the bilərsiniz. area of the meniscus, Menisk medial or nahiyəsinə, lateral, medial və lateral Superficial. istiqamətdə və səthi olaraq və periarticular. periartikulyar olaraq. Deyir oynaq. Ultrasəslə etmək, ultrasəsin bələdliyi ilə. Еще один вопрос. Фиброза при рождении ладонного апоневроза. Контрактура дебютрина. O bıçaqlayan palma, Yığılma gelir. aha, При рождении anadan gəlmə, Нет, после. Ладонного апоневроза. palmar aponeurosis, contraction. Yeah. Usually the association used for that by orthopedicians
How? Okay. His MD small joints plus MD tissue. Orada istifadə olunacaq MD tissue və MD poly. Small, yox. MD poly. Non poly. No? Small joints. MD kiçik, small joints. Elə kiçik oynaqlar. Akupunktur nöqtələrə vurmaq daha məsələn. Where it will be injected in the acupuncture points for the aponeurosis of the palmaris. Joint. Nöqtələriniz. No, acupuncture point. Yox, akupunktura yox. Yox, indi deyəcək. Amma istifadə olunacaq MD joints plus MD tissue. The collagen is not important to inject in acupuncture points. Kollagen akupunktur nöqtələrinin inyeksiyası vacib deyil. Okay. That was only for mother. I'm sorry, I didn't hear because there are so many questions. Повреждение сухожилий, да, конечно. Necə? Bətərlərin isəvi gərilməsindən götürəldi, isəvi gir olmasından. Emdə tişunu tək vurmaq olar, yoxsa nə-nəsə qarışdırmaq olar? Partial tear of the tendons. Can we use hansı preparatlar? Travmel. Və MD tişu kifayət eləyirmi? Yoxsa əlavə nəsə This is a preparation enough for the for repairing of the partial rear of the tendons. Go on with lymphomyosot and travmil. Limfomiyasot və travmellə davam edebilirsiniz və ayrıcı olaraq nə əlavə edirsiniz? Small joints and tissue. Bunları əlavə olaraq da Every other week. Hər digər bir həftədə. Padoş nefasiyetlərdə nə daha çox kömək edir? Padoş nefasiyetlərdə. Kortizonlanmış effekt vermir. O dərəcədə olur məsələ. Peki, Plantar fasciitis. They had injected steroids, but there is no effect. Okay. In plantar fasciitis, we also have a video. Bizdə video var idi, göstərdik. Is small joints. Yenə də small joint. Look, that is very painful. Baxırsınız ki, harda daha çox ağrılıdır. You know. And you must be very superficial Və çox səhvli and parallel to the paralel olaraq uyğunca paralel. Plazma liftik neçə seans lazımdır? Həftədə bir dəfə, bir ay üzrə Session of plasma Tamam. how many times we need to do. using MD tissue. Неделю один раз или неделю два раза. Bir dəqiqə. About peer therapy for Dental medicine for gingiva. For gingiva. How many times PRP? Yeah. PRP soruşdu da. PRP. Plazma lifting, stomatologiya, kan Bir daha sual vererdim de Bir dəqiqə mən verdim ama Aynı şeydi. I'm not an expert of PRP. Anyway, normally are 3 times PRP. I speak about the collagen. PRP üzrə I think the PRP is 3 times, no? Once a week, 3 times. Once a week, 3 times, but I'm not an expert. Deməli, sinir sisteminin degenerativ xəstəlikləri ki var, hansı ki, məsələn, Parkinson xəstələrində də əzəllərdə çox gərginlik olur. Sentral. Birinci sualım odur ki, bax, degenerativ beynin degenerativ xəstəliklərində, Alzheimer'dir, Parkinson'dur, bunlarda dünən olan mühasirədə olan preparatlardan il-7'dir, 4'dür və s. hansını məsləhət bilir? İkinci sualım isə which your recommendation on the disease of neurodegenerative disease as a Parkinson and Alzheimer's? What do you recommend? Which population we have to use for this? Yes. We have a preclinical study for dementia
demensiya with a growth factor və büyümə faktoru ilə demensiya ilə bağlı bir tədqiqatları vardır. which is named Hansı ki- Guna BDNF. Guna BDNF adlanır. Okay. Please, right? The BDNF. But you don't have here. Burada yoxdur sizdə bu preparat. There is a drops. Damcılar şəklindədir 20 drops twice və a day. gündə 2 dəfə 20 damcı olmaqla Many months. çoxlu aylar ərzində istifadə edə Həzələ gərginliyi var onlarda, həssas Bir dənə dərəcədə Kamilə xanımda sual var. patients, in Parkinson patients, Parkinson, we don't have any experience. heç bir təcrübəsi Oh, yox. no, we don't have experience. Təcrübəsi yox. Mən işlətmişəm. But they use this in Parkinson patients for the rigidity, for the muscle stiffness. Məsələn, şolu deyil, qolu Yes. yağlı var, qaldıra bilmiş, şolu işlətmişəm, effekti var. Yes, MD muscle can be interesting. MD muscle MD muscle can be diqqət çəkə interesting. bilər, Yeah. maraq ola bilər. But bəli. it's not a controlled study, eh? Amma It's just yəni experiences. təcrübəli, yəni dəqiq bir kontrollu tədqiqat yoxdur. Amma biz eləmişik. Amma istifadə edir, yəni maraq ola bilər bizdə. Kamil xanım sualı verin. Aha. Zəhmət olmasa sakit olun, bir hamıya söz verəcək. Kamil Kamil xanım xanım, buyurun. Teşekkür ederim. Çok merak Bir konu anti-icbar barəsində About buna anti-interleukin 1. Çünki oradakı antitellər, interleukin 1'ə qarşı olan antitellər hansısa bir insan orqanizmindən alınır deyə bildim. She knows that these interleukins derived from the human against interleukin 1. It's not for you. They precisely are human recombinant Onlar dedikliklə in Escherichia coli. rekombinant What does it mean? Escherichia coli. That O nə some mənadadır? genetists Bəzi genetiklər take from a human somatic cell insan somatik hüceyrələrindən götürürlər. the little sequence of DNA Çox kiçik ardıcılıqda DNT götürürlər. codifying for the antibody for interleukin 1. İnterleukin 1 üçün antitel kodlaşdıran bir hissə DNT hissəcikləri götürürlər. İnsandan yəni götürülən həmin o balaca DNT hissəciyidir. Və Insert onlar this little part of DNA bu kiçik in DNT Escherichia coli. kiçik DNT hissəcikləri, Genetik material. genetik materialı həmin o Escherichia coli hüceyrəsinə And now yerləşdirirlər Escherichia coli producing və burada artıq həmin o the Escherichia sequence of amino acids o amino turşular ardıcılığı which şəklində correspond for the antibody. və antitelə In artıq other terms, I'm sorry, yəni həmin antitelə cavab verəcək bir şey, yəni artıq Escherichia coli olma hazır var, ona cavab verir. it's not allowed to take something from the blood of a man. So Bir də onun it's the only way. istifadə edilməsi də ona qarşı antitellər əmələ gəlir. Yəni normalda klassik antitellərin özünə qarşı antitellər əmələ gəlir. Əgər sürüdə istifadə olunursa, belə bir şeylər də mümkündür. Necə qısaca olaraq mən Təbii dərmanlarımız ki var, məsələn, monoklonal antidisinlər, bunları istifadə when we edən use our native monoclonal antibodies and cells in our body can be produced some antibodies against this when we use natural monoclonal antibodies. But in this type of recombinant, for example, in this instance, is there for a long time when we use, is there any antibodies will be produced against our antibodies? Never we have observed something like that, but the immunogenicity of our antibody anti-interleukin 1 is nothing because is the human sequence of DNA codifying for that. I'm sorry, this is
challenges or difficulties? Bu fərq nədir? Bax, sual deyil. Monoklonal antidisimlər var. Bütün degenerativ xəstəliklərdə istifadə olunan, yəni akademik təbabətdə. Deyir ki, yəni onun rekombinantı bundan nəyinə fərqlənir? Yox, əmələ gələcək. Mən bu sualı tam başa düşmürəm ki, dəqiq izah edeyim. Akademik təbabətdə, yəni akademik medicine Monoklonal antivirus. It is the same shit. But what is the difference? No, it's the same. But the difference is that Fərqi amma monoclonal antibody, anti-interleukin-1, for instance, anti-interleukin 1, həmin bu monoklonal anticism, həmin bu başa düşür. canakinumab, rinolacept, Bunlar anakinra, they are in high concentration. onlar yüksək konsentrasiyalıdırlar. Here is the same Burada da 1 picogram Burada per isə milliliter. It's the same. eynidir amma 1 pikogramdır. But also those ones are produced with the recombinant technique. Yes, exactly. It's the same. Homeopatik eynidir. Ki, strukturu Eynidir. eynidir. Amma pikogramdır. Akademikdə istifadə olunan qram milliqram, And this is a beautiful question. Homeopatikdir. Pikogramlar, Burada pikogramdır. gramdan da aşağı. But this is a beautiful question. Çox gözəl sual. Wait a second, because I want to explain this. Çünki bunu izah etmək lazım. Can we use long term onu Çünki mən o sualı o immunologiyada heç yəni alamadım. Nədir ona görə? Deyil. Mother Nature is so perfect Ana təbiətimiz çox mükəmməldir. that gave us Və bizə interleukin-1, interleukin 1'i verib, but also həmçinin də the receptor antagonist reseptor antagonisti, for interleukin-1. interleukin 1 üçün reseptor antagonisti verib. This is a cell, Bu hüceyrədir. this is the receptor, Bu reseptor asinsiz bir Opsi yazır opsi. Biri də buradadır. interleukin-1 should bind the receptor, interleukin 1 burada reseptora birləşməlidir. receptor antagonist block the Reseptor binding. antagonist isə birləşmənin qarşısını alır. Usually the ratio Nisbət between interleukin-1 interleukin 1 və and the receptor antagonist bu reseptor antagonisti in arasında homeostatic conditions homeostatik Now we vəziyyətlərdə, stay well. hallarda, məsələn, Is yaxşı bir halda biz three sağlamıqsa, to 5. 3-ün 5-ə nisbətidir. When we are inflamed, Amma iltihablı bir proses olduqda this bizdə ratio bu is the nisbət opposite. əksinə dəyişir. We have more Bizdə interleukin-1 daha çox interleukin 1 olur. and the receptor Reseptor antagonist, antagonistlər isə it's not enough to block. kifayət deyil ki, bunun hamısını blok edə bilsin. When you use a monoclonal antibody, Monoklonal anticismlər High istifadə etsə, concentration. yüksək konsentrasiyada you stop completely siz tamamilə interleukin-1, interleukin 1'i dayandırırsınız. but interleukin-1 is neither good nor bad. interleukin 1 nə yaxşı deyil, nə də yəni pis A deyil. little interleukin-1, the homeostatic quantity, Homeostatik miqdarda kiçik you interleukin need 1 for a good cell-mediated immune response. yaxşı, daha yaxşı hüceyrə aslı immun cavab üçün, yəni bu bizə lazımdır. That's the reason why very Buna often görə də çox tez-tez, using monoclonal antibody, çox zaman monoklonal not you, I mean, can be induced an immunosuppression. anticismlərin istifadəsi immunosupressiyanı təhlikləyə bilir. Using a low concentration Əksinə olaraq kiçik monoclonal konsentrasiyada antibody. monoklonal anticismlərin you istifadəsi restore this ratio, siz we will restore which bərpa means you edəcək. control Biz inflammation iltihabı kontrol without edəcək. depression. İmmunodepressiya olmadan biz iltihabı kontrol edirik. Exactly, immunoregulation. Exactly. Ha, buyurun doktor. Bir dəqiqə, o sizdən öncə qaldı müştərini, buyurun. Neylə? MD-nik, can we combine MD-nik plus gezemium homosport?
can we eat? Combined Gelsemium. Gelsemium. Yeah. Hell, from hell. But not MD knee here. MD neck. MD neck. MD neck. Neck dedi. Neck. Okay. MD neck plus Gelsemium omacort is perfect. Yaxşıdır. Absolutely. Tamam. Always remember, Hill products are masterpieces. Və həmişə yadda Never stop to use them. Hər zaman şah əsərdir. Heç vaxt Buyurun yəni. siz də sualınızı verin. Mən də soruşmaq istəyirəm. Bolezn Lyme xəstəliyi. Lyme disease. Lyme disease. Yeah. Həmin bu problemi interleykini qəbul eləmək eyni formada olarmı o xəstələrə? Can we use Yes. interleukin at the same Və dosage? ondan da başqa Interleukins. Yes. Olabilir. Var. это же сюда Ага. же использовать препараты Guna. Olar Guna'da dərmanları istifadə eləmək olar nöqtələrinə bel Even in hissəsində. this case, doctor, we don't have controlled clinical trial. So it's only theoretical. Yalnız But yes. nəzəri cəhətdən deyə bilərəm ki, bəli. In that case can be interesting Maraqlı ola bilər. the use of anti-inflammatory interleukins Anti-iltihabi interleukinlərin istifadəsi. and also interleukin 7 to support the immune system. Interleukin 7 ki sistemi dəstəkləmək Mən üçün. eləmişdim effekti She var. have done and she says that She's what they there was an İstifadə elədim nevralqını. Nevralqı. nevralgo. Neuralgo. Yeah. Nevralqı biraz sinirləri sakitləşdi də, normallaşdı. Dartılmağı güləşdi. Tam bula поражение фасциатаза. Этого сустава. Bir ayak o bir ayaktan почти 4 santimetr güdəlmişdi. За счет спазмов невралгы. Neuralgo rheumaniac, you mean? Yeah. Bir də əvvəlcə doktorumuza təşəkkür edirəm. Çox sağ olsun, bizə informasiyalar verdi, geniş hər tərəfli. Sadəcə bir şey, yəni həm məsləhət edərdik, həm də ki, yəni informasiya. Kollagenlər və vətərlər haqqında dedi. Vətərlərə iynəni vurmaq orada bilmirəm səhvən dedi, yoxsa ki, yəni vətərə iynə vurmaq olmazdı, yəni inyeksiya olmazdı. Vətərin özünə, bəli, belə səhv və ola bilər səhv deyildi. Bəlkə mən doktorlar bilər, olmazdı. İkinci bir tərəfdən kanser hər yerdə yaranır orqanizmdə. Nədən vətərlərdə kanser yaranmır? Bunun mexanizmi lazım. Vətərdə xərçəng yaranmır. Nə üçün? Bunun mexanizmi mən izah edə bilərəm, həmin molekulyar səviyyədə. Hayır. Sual, izah istəmirik. One of the questions is, can we inject into the tendon because the tendons are so rigid structures directly into the tendons? Can we inject it? Because we have seen in the video, that's what the doctor wants to understand. Is it really a tendon or where we have to inject? Okay, you can also inject into the tendon, but it's difficult to make the liquid going in. Çünki mayini ora vurmaq, eritmək çətindir. But since the product is very liquid and soluble, when you put the product in proximity, it is the same that put into. Səthi olaraq istifadə etdikdə Yes, it's much better. o daha yaxşıdır. And the second question, why we have no evidence of the cancer of the tendons? The cancer. Cancer of the tendons. Is there any evidence that in medicine we have never seen that the cancer of the tendons, ligaments? Why? The reason. The reason. Yaxşı da yoxdur. Böyle yok diyor, onun izahı var. Eğer bilirlerse diyecek. I have the answer. Cavabımız var. We don't know. Hatta fizyoloji var. Doktor dedim kısa sual ve lazımda sual. Yok, lazım olan. Vaxt almayaq da benim olmaz. Biz de tədqiqata varmışıq, ama o tədqiqatı təqdim edə bilərəm. Dəvət eləsinlər, mən də gedib yuxarı təqdim edeyim. I don't know. Ah, good. Buyurun, doktor buyurun.
I need to know from you. Doktor sizden öğrenmem. Good. I don't know honestly. Dəvət eləyənlər mən gedərəm. Yani açığım desem, честно говоря, bilmirəm. Belə olmaz doktor. Xahiş edirəm. Bir doktor da dinləyək. Burada belə şeylər olmaz demək. Biz alimlər səviyyəsində bu xüsus olmaz. Buyurun. Altı qalxırdı da, orada Aha. sakin fırtınası olur. Aha. İndi onlarda tətbiqatlar aparıblar ilk preparatları ilə, yəni o Have you any investigation in COVID patient, which they are COVID patient, which they are increased storm of interleukins? 6, bir de neçə? 1-6. Interleukin 1 and interleukin 6, they are increased and Yeah. Actually, ilk preparatları aparıblar. yeah. have you any research with the No, preparation? no, we don't have any research, but Bunda olmuyor. Unfortunate- Lakin çok təəssüf ki, unfortunately, a big experience on the field from the Italian doctors, as you know. Anyway, you know that the phases of COVID were COVID'in 3. fazalarını bilirik ki 3. Phase 1, phase 2, 2A and 2B, and phase 3. Phase 3, they were in intensive care very often. Çok zaman faza 3 intensif okay. terapi, reanimasyoda. In phase 1, the first cytokine overexpressed was interleukin 1. Qalxan birinci fazada interleukin Interleukin 6 was interleukin here. ise burada yani 3. fazada But the problem was Lakin that interleukin 6 in this phase bu was so fazada high interleukin 6 həddindən artıq yüksək idi. that we saw that our interleukin 10 Bizim interleukin was 10 not enough for that kifayət storm of deyildi ki, interleukin 6. bu interleukin 6'nın vurulğanı üçün But- kifayət deyildi. Lakin Many Italian doctors çox are İtalyalı using həkimlər istifadə edirdilər. interleukin 10 interleukin 10'u in post-long COVID, COVID sonrası where long COVID'de you istifadə still edilir. have interleukin 6 upregulated. Burada da hələ ki interleukin And it 6 is yüksək səviyyədə, yəni interleukin upregulasiya olmuş provoking fibrosis. və interleukin So, fibrozu təşviq The edir. Italian experience from some Və doctors İtaliyalı İtaliya to təcrübəsinə treat əsasən these bəzi patients doktorların with Guna interleukin 10 plus Guna matrix. Guna matrix və Guna interleukin onunla müalicəsi. Because Guna matrix has an anti-fibrotic activity. İstifadə eləmək olar. Çünki COVID-dən sonra Elə məhz onu izah etdik ki, yəni fibroz əmələ gəldiyinə görə 2 dediyi preparat, Guna matrix və interleukin 10. Teyze olmaz mı? Olmazdı istifadə eləmək olur. Can we use during the COVID hansı preparat? Covid'den sonra post-Covid fibroz. Post-COVID fibrosis, PGN, No, never TGF-beta TGF in beta a fibrosis fibrozda because TGF-beta stimulate the deposition of collagen. Kolagenin You have to toplanmasına counteract. stimülyasiya So, edir. Siz isə əksinə olaraq. For fibrosis, think of interleukin 10 plus matrix. Ona görə interleukin 10 plus matrix düşünməlisiniz fibroz üçün. Yəni dəqiqə səndən öncə burada sual verir. 5 cür xəstəliklərdə ədvə varmı? Behçet. Behçet. Behçet'in adı başqa nədir? No, actually, I cannot refer any Behçet'in bağlı. I cannot refer any experience. Baş həkim buyurun. Çünki neyrocərrahiyyə sahəsində xroniki bir iltihabı zamanı qidrosefaliya yaranır və o xəstələr daima əməliyyat olunur 5 dəfə, 6 dəfə. Yəni ki, Deməli xronik beyin. xroniki beyin iltihabı proseslərində qidrosefaliya ilə nəticələnən orada interleukinlərin tətbiqi. Just now, field of neurosurgery, when chronic inflammation of the brain result leads to hydrocephalus. Is there any experience? No. I cannot refer any experience. No. Honestly, in this case, we collect
many experiences all over the world, but in Bütün this case, dünyadan çok təcrübələr bekliyoruz. Lakin bu halda I cannot refer something hiçbir really. şey, yani hiçbir şey I'm sorry. Keloids. Keloids after operation. Use interleukin. Yeah, no, but more than interleukin can be used. İnterleukinlerden çok. No, for keloids, no. For keloids. But MD tissue, MD tissue. perikeloids, Keloid or etrafından also hemşinin de breaking the keloid and injecting. Now you basculate and then inject tissue. Onu soruşmuştum, doğuştan sonradan soruşmuştum. Bayağı To have smoother the skin. derini Ahırında sual. Tabii. Burn, keloid due to burn. Sen yok ya. No. Sonra sual. Bunda siz cevap verin. Ona Bakı koydadı. First degree of Doktor, şu dənə Dərəcədə çox ağır deməkdir. Necə yanıqca bu Burn scars. burn scars. Once again, tissue can be interesting. Tissues. And TGF-beta in Ve order. TGF-beta. And TGF-beta. But is theoretical. Lakin yine de bu nəzəridir. It's theoretical. Sonuncu sual. Nəzəridir. Çünki ona Buna matrix onkologiyanın birinci mərhələsində istifadə eləmək olar da. Qəlb xəstəliyi. can matrix matrix can be used in the first stage of oncological processes of the cancer because For instance, the only thing I can tell you that yalnız bir şey diyebilirim. Guna matrix is very safe, no problem. Buna matrix çok tehlikəsizdir. Problem yoktur. But if the patient is under chemo, Ama pasiyent kimyoterapi altındadır. it's better not to use Guna matrix. Bu halda yani kimyoterapiyada buna matrixi istifadə eləməmək daha Because Çünki draining the matrix, you drain also the chemo. Kimyoterapiyanın drenaj So it's better once you have handed the chemo. In terms of Yeni videolarımızı izləmək istəyirsinizsə kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.